Tanış olun. Elon Musk. 21-ci əsrdə insanların Musk soyadı ilə eşidib tanıdığı ilk məşhur adam Elon olsa da, öz nəsli şəcərasında beynəlxalq aləmdə tanınıb məşhurlaşan ilk adam o on deyil. Onun ulu baba nənəsi Avstraliyadan Afrikaya təyyarə ilə uçan ilk adamlar olub. Ulu babası o vaxt populyar olan Afrika böyük rəislərinin qalibi Obri nənəsi isə Kanada'da manual terapiya üzrə lisenziya almış ilk qadın olub. Belə nəsil xəttdə olan ailə özünü həmişə ilk cəvrə açan pioner sayır. Və bu xəttdən olan sonuncu və ən oğurlu mask bunu çox həssaslıqla yanaşır. İndiyə qədər o, internetdə ən çox yayılmış veb saytlardan birinin yaradılmasına, elektriklə işləyən avtomobillərin əhəmiyyətli dərəcədə inkişaf etdirilməsinə mehinin töhfəsini verib o fikirlə nəzərlərini insana növbəti 20 il ərzində planetlər arası kosmik səyahətlərə gedə bilmək imkanlarının gerçəkləşdirilməsə yönəltdi. Və bunların hamısına etmiş adam hələ heç 50 yaşına da çatmayıb. Amerikalı kimi doğulmasa da Musk həm də Amerika arzusunun simvoludur. Oğurlarını həqiqətən özü yobrup yatmış, universitetdə oxuyarkən də öz işinə başlamış və ilk biznesini qurmuş. İnçaftayev səriştə olan internet ailəmlə iş birliklərindən istifadə edərək 30 yaşına çatmamış milyonçu olmuşdur. Bunu əzəçən kifayət edəcək böyük uğursayən adamlardan fərqli olaraq Musk öz şirkətini eBay-ə satdıqdan sonra yeni startap şirkəti yaratmaqla sərvətinin xalis dəyərini 5 qat artırdı. Adını x.com qoyduğu, sonradan Amerikada yaşayacaq adı PayPal olan ikinci şirkəti işlətməyə başladı. Elon 33 yaşında ABŞ vətəndaşlığını aldı. Allahdan bəri orada yaşayır və fəaliyyət göstərir. eBay şirkətini PayPal-ı aldıqdan sonra Elonun xalis kapitalının dəyəri 200 milyon dollara çatır. Amma bu onu qane etmədi. Musk ona qəgar kazandığı nəyisə bütünlüklə gələcək işlərə, yeni layihələrə qoyur. Bu investisiya qoldu şərtlə nəticədə onu Tesla Motors və SpaceX layihələrində liderlik mövqeyinə gətirib çıxarır. O, həm də birləşmiş ştatlarda günəşdən alınan enerjiyə və dayanığı istehsal edən ən böyük şirkətlərdən birinə ciddi miqdarda pul yatıraraq həmin şirkətin majoritet səhmdarlarından olur. Əlavə olaraq, həm də aktiv şəkildə gələcəkdə uzaq səyahətlərə getmək imkanını gerçəkləşdirmək istiqamətində işləyən Hyperloop layihəsi ilə məşğul olur. Nəhayət, az da olsa boş vaxt apanda o, qaçınılmaz ixtira olan şeyni intellektin. Öz fikrinə görə insanlığa ümumilikdə faydasız olmasını istisna etməyi üzərində işləyir. Belə ki, dünyanı yaxşılaşdıracaq bir təriflik və inanılmaz mükəmməlliyətin təcəssümü olan yüksək texnologiya varsa, bəzəlməyə olar ki, Musk həmin yerdədir. Və bunu gerçəkləşdirməsi üçün artıq milyonlarla dollar sərf edildi. Musk da hər nə intellekt sahib olsa da, onun pozitiv dəyişikliklərin mənbəyi edən əlbəttə ki, bu deyil. Bu şərəf onun bu günki indi də doktorların əsasında gələcək nəticələrə görə bilməsi. Bənnə hənç həcmdə informasiyanı qısa zamanda qavramaq və təyinatı üzrə istifadə etmək qabiliyyətinə aid edilir. Bu qabiliyyətin son təzahürini SpaceX layihəsində insanları Marsa aparmaq arzusunda müşahidə etmək olar. Elland SpaceX sahətini kosmik elm haqqında eldik deyib bütün kitabları oxumaqdan və bu sahənin alimləri ilə münasibət edib dost olmaqdan başlayıb. Bu vaxtdan bəri özünün yüksə səviyyəli biliklərini əsaslanaraq Tərəzəcəkdə kosmik səyahətin nədən ibarət olacağı haqqında kifayət qədər samballı proqnozlar verə bilər. Əjdən belə unikal qavrama qabiliyyəti və dəfələrlə sibutekdə işgüzarlıq bacarığı ilə Elon Dement Larchə istədiyini edə bilər. Alimlərin 100 ildən artıq bir vaxtda elmi fantastik ssenariləri ceyhsəkliyə çevirmək cəhdlərini Elonun reallığa yaxınlaşdırmaq qərarı bütün bəşəriyyət üçün arzulanan bir cəhətdir. Növbəti fəsildə görəcəyiniz kimi, onun böyüdüyü Cənubi Afrikada həyatı asan keçməyib. Ailə həyatı kibtədiləcək olmayıb və o, tez-tez yaşadılarının təhlükəli zərurçarlığına məruz qalıb. Uşaqlıqda aldığı travmaların ona nə qədər təsir göstərdiyinə dəqiq müəyyən etmək çətindir. Lakin çıxartmaq olar ki, onun xarakterində nəyin bahasına olursa olsun öz məqsədinə çatmaqa can atmaq keyfiyyətinin yaranmasına çöməyidir. Elon həmişə introvert, yəni daha çox özünə qapalıdır. İntelektual səviyyəsi orta səviyyədən çox yüksək olan adam olub. Uşaqdan onun yüksək intellekt səviyyəsi təkcəbür kimi qəbul edilirdi və ona görə də başqaları ilə ünsiyyət etmək üçün çox səy göstərməli olurdu. Kiçik qardaşı Kimbalın dediyinə görə, uşaqlıqda Elon çox vaxt atasından aldığı kompüterlərlə məşğul olur və ya öz otağında saatlarla kitab oxuyurdu. Sizin başa gəldiyiniz çoxlu sayda milyarderlər var, lakin Elon Musk onlardan aidən şəkildə fərqləndirən cəhəti qeyd etmək lazımdır. Onun fəaliyyətinə yönləndirən kapital deyil. Çox məqamlar olur ki, heç tərəddüd etmədən bütün xalis kapitalını riskə şəqəyib. Bu kitab yazıldığı zaman onun kapitalı 11 milyard dollardan artıq qiymətləndirilirdi. Lakin Elon həmçəkildən də artıq işləyir. Bela görünür ki, ona o verilərdən fərqləndirən xüsusiyyət istirahətə çəkləb var dövlətinin səfasına çəkmək deyil. İşlərini irəli aparmağa olan inanılmaz istəyidir. İnanılmaz kəşfin tam mənasında uzaq görən insandır. Belə layihəni başlayanda bütün informasiyanı şəxsən özünə mənimsəyir və o mövzuda ekspertə çevrilir. Həftədə 100 saatdan artıq işləyir və istirahət etmir. Hər şeydən əvvəl də onun Hər biznes layihəsi özündən başqada kiməsə fayda gətirir. Buyurun onun işlədiyi layihələrin məqsədi bəşəriyyət həyatının yaxşılaşması və bizim tərifsiz inkifafımıza xidmət edir. O, həqiqətən geniş mənada problem həll edən və riskli üzərinə götürən iş adamıdır. Dahiyənə səviyyəli intellektal maliç iş adamlarından çoxu kimi, desən Max da bu dünyaya fərqli baxır. Çoxsailı introvert insanlar kimi o da bütün həyatı boyu adamlarla normal əlaqəti üçün mübarizə aparmalı və bəzən də depressiyadan əziyyət çəkməli olub. Həyatda onun motivasiyası bütünlüklə özünün biznes layihələri ərində əxəy səviyyəli problemlərin həlli modelindən qaynaqlanıb. Maşğın bütün layihələrini uğurlu olub-olmayacağı məlum deyil. İndi onun yaşının 50-dən az olduğu bir vaxtda Hələ nə qədər yeni bizneslər yaradacağını da heç kim bilmir. Lakin bir şeyi qətiyyətlə demək olar ki, Elon Musk indiyə qədər gördüyü işlərlə artıq dünyanı dəyişib və iş sürətini azaldacağının heç bir əlaməti görünmür. Deryanın ən gənc milyarderlərindən biri, xeyriyyəçilik mənbəyi və ağıllı motivasiyaçu olaraq hamımızın ondan öyrənə biləcəyimiz vəlahi hədidici bir insandır. Və bu onun şəxsiyyətinə qarşı həqiqətən böyük hörmət yaradır. Əgər onun indiyə qədər gördüyü işlərə əsaslanıb mühakimə yürütsək, nadir insana olan Elon Musk tarixdə Galileo, Sokrat, Einstein kimi dahi mütəfəkkirlərin sırasında yer tutacaq. Bu kitabın hədəfi sizə Elon Muskun bu günə qədərki həyatını anlatmaq, onun ağlının necə işlədiyini haqqı, aydın təsəvvür yaratmaq, müxtəlif bizneslərinin və investisiyalarının necə işlədiyinə öyrənmək. Hə Əsaslısa isə bizim hamımız olan həyrat amis həyatından necə ibret götürə biləcəyimizi göstərməkdir. Yeniyyət məlik. Çoxlarının bu gün Hendrfordda asandırtdığı adam, May və Aerol Maskın övladı Elon Musk 28 il 1971-ci ildə Cənubi Afrikada dünyaya gəlib. Atası mühəndis, anası model olsa da, onun imtiyazlı ailədən olduğuna etmək heç bir doğru olmazdı. Üç uşağın elçisi olan Elon, ona vəzəin introvert və səhiciuşaq kimi tənsalarda elektrotexnika ilə münasibətdə çox erkən atasına oxşayaraq, 10 yaşında Artic Basic dilində kompüter proqramları yazırdı. Proqram yazmağı o, atasından Commodore 64 kompüterində öz öyrənmişdi və tezliklə qəbu bu bacarığına özünün ilk biznesində istifadə etdi. O, kompüterlə kodlaşdırmaya öyrəndiyi zaman valideynlərinin başı boşanma proseslə qarışır. O, daha çox təklikliyə çəkilib özünə qapanırdı. Qardaşı Kimbal və bacısı Toska ilə birlikdə böyüyən Elon ünsiyyətli uşaq deyildi və adamlardan daha çox kompüter və kitablarla ünsiyyət əhəmiyyətli fərdi. Elonun məktəb yaşlarında uşaq sövrəçiliyi, sataşmalar geniş yayılmışdı bəbu ona öyə yaşlarından daha da uzaqlaşmağa səhv edirdi. İstəc yaşlarından ailənə elə ki, o başqalarından fərqlənir. Sahibçanlıq qabiliyyətinin anadan gəlmə yoxsa sonradan qazanılmış olduğu mövzusunda məşhur dəvət var. Təbiət tənbiə mübahisəsi. Elon Muskın təmsalında bunun anadan gəlmə qabiliyyət olduğunu təsdiq edir. Elon öz başına nəzəndığı proqramlaşdırma bacarığına 12 yaşında ilk dəfə Blustad artıq kompüter oyununu yaratmağa tətbiq edib. Qad kosmik lövlərin atəşi altında mümkün qədər uzun müddət sağ qalmaq tələb olunan kosmik istilaçlar oynanan çoxdəfəli deyildi. Bu oyunu özündə saxlamaq əvəzinə Maskin sahibkarlığa meyli özünü göstərir və oyunu yerli jurnalə sataraq 500 dollar qazanır. 12 yaşındakı uşaq üçün bu ilk dəfə həqiqi biznesin dadına baxmaq idi. Boynə yaratmaq üçün istifadə olunan ilkin kodlar heç vaxt kommersiya məqsədləri üçün istifadə olunmay. Lakin siz onu indi də internetdə tapıb kompüterinizdə oynaya bilərsiniz. Zədobia Afrika həyatı. İş sahibçilik uğurlarına baxmayaraq, Boybofuna keçək olan və getdikcə çoxsaylı özəl məktəblərdə tez-tez başqa uşaqların zoraqə sataşqanlığının obyekti olan, olan yeni etmə maskını həyat asan deyil dənebə Afrika Akademiyətində yaşayış mühiti sərt idi və Elon burada asan hədəfə səbət ötürdü. O, başlan kitablarla qatar və xəyalında daim kosmik macəralar ağlarına səyahətə çıxırdı. Onun mücadiləsini bu günün baxış bucağından anlayıb izah etməyə cəhd etmək olar. İndi onda uşaqlığını xatırladan az şey qalıb. Musk indi 188 santimetrlik boyu ilə milyonların sevimlisinə çevrilib. Elonun getdiyi məktəblərdən birə olan Bradsone High-da özünə qarşı 5 xarjerdən ən pis diski təkkəminəri. Piləçənin yuxarı pilləsində oturmuş Elonun başına qəşildən zərbə dəyib. Elə pis dəyilib ki, piləçənin aşağısından çatanda rekonstruktiv cərrahiyyəyə ehtiyac yaranıb. Elon məktəbdə yaxşıca və bədəncə ən çəy uşaq olub və qardaşı deyir ki, uşaqlar onu gün və ev işıq vermirdilər. Belə çətinli döyülmələrə məruz qalmasa haqqında Elon Musk belə deyir. Onları keçəndiyim yerdən aldadıb çıxarmaq üçün ən yaxın dostumdan istifadə edirdilər ki, məni dəyə bilsinlər. Və bu şey məni əzaf verirdi. Hansı səbəbə görə mənə axtardıqları adam sayırdılar və dayanmadan təqib etməkdə idilər. Bu mənim böyümə prosesimi çətinləşdirirdi. Bərinət çənlərində az qala nəfəs almağıma da imkan vermirdilər. Məktəbdə bandit uşaqlar məni təqib edib söyür, demək istərdilər. Sonra evə gədirdim və orada da özümə gəlib rahat ola bilmirdim. Həmin dəhşətli münaqişədən az sonra o Pretoria High məktəbinin yaxınlığındakı məktəblərə keçir. Arada nizam-intizam yox, zorlaçı sataşmalar isə az idi. Bununla belə, hətta bu gün də Maskın Cənubi Afrikadan xoş xatirələr azdır və bu, onun 17 yaşında ölkəni tərk etməsi faktını yaxşı izah edir. Atasının emosional həqarətsil adam olduğunu deyirlər. Tez-tez Elon -tez və qardaşını saatlarla sakitdə oturub ana mühazirəsindən qulad asmağa məcbur edirdi. Valdənlərinin boşanması üzündən onun ailə daxilə həyatı da xoş deyildi və atasının çevrəndə pozulması Onun və baba qardaşının başında çatlayırdı. Elonun yaşadığılarla, belə zor aqçılığına və ailəsindəki belə travmatik tərbiyəyə qarşı özünə bir ç müdafiə yolu qoyurdu. Birincisi, masklar həmişə özlərini bir növ sosial adamlar hesab ediblər. Elon deyirdi ki, onlar özlərini heç vaxt həqiqət cənubi afrikalı saymıbılar. Sadəcə orada müvəqqəti ləncəyən adamlar olduqlarını hesab ediblər. Onun baba nənəsi pioner olublar. Po fakt Elona başqalarından daha işdən almağa hissini arzulayır. Və ona məktəbdə, evdə olan alçaldıcı başqana yola verməyə kömək edirdi. Stressdən nöqtəsindən gəlmək üçün Elon həm də Osmak və kompüterdə işləməyə istinad verirdi. Ezeyensiya və mental təşviq Elonun inkişafının əsas elementləri olmuş. Və o uşaqlığında böyük əsəslər oxuyub öyrənmək və o xoduqlarının xəyalında yaratdığı bu dünyalarda baş verdiyini işənməklə keçirib. Hələ 17 yaşında çatmamış Mask özlərini biznesdə sınamaq istəyir. Peçici qardaşı Kemballa birlikdə o fədilə məktəbin yanında video oyunlar galeriyası açmağa zəfət edir. Onlar bunun üçün yer kirayə eləyir və lazımi avadanlıq təchizatlarını tapırlar. Lakin bu dəfə şəhər hakimiyyəti onların biznes planının gerçəkləşməsinə imkan vermir. Maskın yeniləməliində Operdiet qızğın mübahisə mövzusu idi və o, Cənubi Afrika silahloqivvələrində icbari qulluqdan qaçmaq üçün yollar axtarırdı. Hökumət isə bu dövrdə belə praktikaya qarşı olanları aktiv şəkildə susturmaqla məşğul idi. O belə deyirdi: "Mənim hərbi qulluqla bağlı bir problemim yoxdur, lakin Cənubi Afrika ordusunda qulluq etməklə qara adamlara əzmək məndə vaxtımı yaxşı keçirmək işi kimi görünmürdü." O yedə şod, orta məktəbi bitirib, əvvəlcə Birləşmiş Ştatlara. O, inkişaf edən kompüter texnologiyası mühitində olmağa can atdı. Lakin ona ölkəyə giriş icazəsi verilmədi. İlk müraciətə imtina edilməsindən özünə çıxılmaz vəziyyətdə hiss etməyin Elon, anasının Kanada əsilli olmasından istifadə edib, 1989-cu ildə həmin ölkəyə giriş hüququna sancaq aldı gənbdə Cənub Afrikayla bağlı tərinin incəliyə qalan Elon yeni həyata başlamaq və onu boş qarşılayan yerdə yeni imkanlardan mümkün qədər çox istifadə etmək əsmində idi. olmuşdur. Musk hərvi qulluqdan yaxa qurtarandan sonra öz vəziyyətini yaşılışdırmaq üçün bir şey etmədi və növbəti ilə yerli universitetə görə təhsil haqqı ödəyə bilmək üçün hər sentə qənaət rejimində yaşadı. O heç bir ağır işdən çəkinmirdi. İstər tərəvəz sahələrində fəhləlik olsun, istər çürəklə taxta çevirmək, odun doğramaq, hətta yerli məşə materialları fabrikində tək-tək adamın qısa və ya uzun müddət işləyə biləcəyi işi görmüşdü. O cahananı təmsil etmişdi. O vaxt Tomasqa bu barədə deyəndə, o çətinliyin nəd olduğunu da başa düşməmişdi. Lakin tez bir zamanda 알dı ki, bu işi görmək üçün təhlükəsizlik qayməyə eləcə də kar. İstəvə hər dəfə təhlükəli yerdə saatlarla dayana bilib işləmək lazımdır. Çətinliyə baxmayaraq, Mask sayevə mətanət göstərək. Demək olar ki, özündən əvvəl işləyənlərin hamısından sifayət qədər uzun müddət orada işləyir. Bu mətanət onun xarakterinin özəyi olaraq bütün sonrakı çoxsaylı biznes təşəbbüslərində də özünü göstərir. Təhsil haqqı midə məhləmə Ontario-da yerləşən Queen's Universitetinin tələbəsi olma haqqı qazanır. O 2 il həmin universitetdə oxuyur və vaxtına anası. Bir də onun kimi Kanada-ya keçmiş kiçik qardaşın Kimolda keçirir. Kim bağ Enlonla birlikdə böyümüşdü və onun sahibkarlıq ruhu bir ilə şərəyi idi. Onlar bir-birilə biznes ideyalarını bölüşər və biri o birinin uğur qazanmasına çalışırdı. Bu vaxtlarında Elon Larkin Val qəzetlərə baxır və orada da onlar üçün maraqlı olan adamlara zəng edib, onları dəvilikdə nahara dəvət edirdilər. Qardaşların ikisi də Kanadaya çətiməklərinin uğur qazanmaq üçün böyük fürsət hesab edir və bu fürsəti əldən qaçırmaq istəmirdilər. Nəhayət, onların telefon zənglərindən biri yerli bakan prezidenti ilə naharda görüşməklə nəticələnir. Naharın sonunda Elona staş keçmək təklif olunur əhəmi prezident elonun gələcəkdəki bütün biznes təşəbbüslərinə dəstək verən adam olur. Onda maşqının 18 yaşı vardı. O gələcəyə baxır və orada öz imzasını qoymaq haqqında düşünərdi. O qədər ciddi düşünərdi ki, bank menecerinin qızı onun 18 yaşını qeyd etdikləri üçün olan sənədi hələ də xatırlayır. 1989-cu il idi və onların sənədinin mövzusu elektriklə eşlayan avtomobillər idi. Ovaq çoxlarının heç eşitmədiyi və onilliklər keçəndən sonra Elon Muskun diqqət çəkəndə girişdiyi konsepsiya. Minnə 1992-ci ildə Elon artıq təhsildə öz tələbə yoldaşlarından o qədər irəli gedir ki, Albus Universitetində oxumaq üçün təqətdi qazanır. Növbəti idi, Pennsylvania Universitetində oxuyur və fizika üzrə bakalavr diplomu alır. Təhsilinə davam edərək 1 il sonra iqtisadiyyat üzrədə həmin universitetə bitirir. Tələbə olduq o vaxt on otaqlı yataqxananı qanunsuz əl ilə satılan kluba çevirmişdim. Bu çölcə biznesindən gələn gəlir onun yaşayış və təhsil xərclərinə dəyirdi. Aşkar uğurlarına baxmayaraq, universitetdə oxuduq dövrdə mən də depressiyaya qarşı də mübarizə aparmada olurdum. Həris oxucu kimi o bir yol tapmaq üçün müxtəlif təriqətlərin dini kitablarını oxumağa başlayır. Və sonda axtardığını Douglas Adamsan Avtostopçunun Galaktika bələdçisində tapır. Kitabın bir yerində oxuyur ki, əsərin qəhrəmanına onun həyatının mənasının 42 olduğunu deyirlər. Çox aqama, ailə sərafa kimi görünə biləcək bu fikir maska gözlə təsir edir və hər bir vəziyyətdə suallara dözürün qoymağın vacib olduğunu öyrədir. Həyatın mənası haqqında bu fikri beynində səsləndirərək onu bir müddət düşündürür. Və sonunda özü üçün düzgün qoyulmuş sualın nə olduğunu özündən soruşur. Və nəhayət cavabı bulduğu qərarına gəlir. Yaxın gələcəkdə bütün bəşəriyyətə ən düzə effektiv təsir göstərmək ehtimalı olan hansı texnologiyadır? Onun cavabı belə olur. Bərpa olunan enerji, kosmosa səyahət və o vaxt yeni inkişaf etməkdə olan internet şəbəkəsi. Bu futuristik texnologiyalar Muskun düşüncəsində yalnız perspektivli inkişaf imkanları deyildi, həm də onun üçün coşqun ehtiras mənbəyi idi. Musk bu ideyalarla tətbiqi fizikanı öyrənmək üçün Stanford Universitetinin doktorluq proqramına müraciət edir və tez bir zamanda ora qəbul edilir. Stanforda getməyə 2 gün qalmış bundan imtina edir və özünün Zip2 adlı ilk şirkətini yaradır. Onun formal təhsil almaq vaxtı ötüb keçmişdi və indi çox zaman amansız olan biznes dünyasının incəliklərinə öyrənmək lazımdı. C2 Elon Musk riyal və qanuni şirkəti idi və hərcənd onun özü belə düşünmədiyi nə desə də, şirkət böyük uğuruna nail oldu. Hər halda, cəmi 4 il sonra 28 yaşında onun xalis kapitalı 20 milyon dollara çatdı. Bəzən nə etbarən Elon dayanmaq və istirahət etməyin nə olduğunu bilmir və heç bir tərəddüd etmədən qazandığı pulu növbəti layihəyə qoyur. Hiç bizneslər. Biznesdə uğur qazanmaq üçün Elon'a uzun zaman lazım olmadı və başqa iş adamlarının çoxundan fərqli olaraq onun başladığı işlərinin əksəriyyəti uğurlu nəticələnirdi. Hər vaxtlarda təsis etdiyi şirkətlərdə o sahibçılığının nə olduğunu düşünürdüm. O biznesləri Elonun yalnız eş aləmi ilə tanışlığının yox, həm də hal-hazırda ehtirasla idarə etdiyi şirkətləri maliyyələşdirmək üçün kapital təmin edirdilər. Blastar. Bu kitabın əvvəlində də çəkilən və Elonun 12 yaşında hazırladığı Blastar oyunu Kosmik İstilaclar oyununa bənzər. 1983-cü ildə texnologiya primitiv idi və video oyunlarda kifayət qədər bəsdət idi. Lakin sürətlə inkişaf edə və populyarlaşırdı. Oyunda düşmən kosmik tiimləri ilə döyüşmək tələb olunur, məqsədlər mümkün qədər uzun müddət sağ qalmaqdır. Oyunu proqramı yazılıb qutaran Nansandra, il on lancımədən onu yerli şirkətə satıb 5 dollar mənfəət əldə edir. Onun sonrakı qazancları ilə müqayisədə edilən məbləğ olmasa da, ancaq yaşlı uşaq üçün böy puldur. Bu maska sahibkar kimi düşünməyə sövq edir və o vaxtdan başlayaraq yenə texnologiyaları kommersiya qazancına çevirmək imkanları onu çox cəlb edirdi. Oyunu internetdə tapıb pulsuz istifadə etmək olar. Onun monitor şəklində aşağıda görə bilərsiniz. Universitet klubu Elon Pennsylvania-da universitetdə oxuyarkən dostları ilə birlikdə böyük bir ev kirayə tuturlar və orada tələbə şəhərcayının kənarlarında yaşayırlar. Bu, uzun zaman boş qalmış köhnə yataxana binası idi və ona görə də onu utul qiymətə götürmüşdülər. Kirayə pulunu verə bilmək və kənardan əlavə qazanc əldə etmək üçün Musk dostu Aiden Orese ilə birlikdə evi həftəsonu klubuna çevirmişdilər. On otaqlı evin frestinin dediyi kimi Heperin mübahiləsiz dizdə məxənə idi. Ev eyni vaxtda 500 adam tuturdu və hər kəs 5 dollara istədiyi qədər içə bilərdi. Onların universitet tələbələrinə təklif etdikləri ucuz pivə və jello tərəzidir. Klubun bir gecə axşamının qazancı evin bütün ailə kirayə haqqına dəyərdi. Elon universitetin təhsil haqqını bu dizdən klubi işlətməklə verirdi. Laçin öz öşənliyi yığınsarının istirahət hissəsində iştirakdan imtina edib, onu idarə etməklə məşğul idi. Bu adətən ayıq olur və hər şeyin nəzarət altında olmasını göz qoyurdu. Elon hərdən məzəsdən yox olurdu və Ade onu öz otağında videoda oynayın yerdi tapırdım. Elon Adem vəstə tələbəsindən çox fərqlənirdi və marağı başqaları ilə vaxt keçirmək deyildi təh qalma gedim. Eno adətən klubun şənliyində iştirakdan qaçaırdı. Rəssi isə həm də yola verməyə çalışırdı. Onlar bir-birinə yaxşı tamamlayırdılar və universitetdə oxuduqları müddətdə klubun eşinə uğurla apardılar. SIP 2. Kaliforniyaya getməmişdən bir neçə ay əvvəl Mask, NextSpace Communications şirkətinin açıq səhmli bazarına çıxmasını Və onun əjəndən də gənc bir oğlanı çox parla etməsinə heyranlıqla izləyirdi. Bu vaxt maskın aktivləri təxminən 2000 dollar və bir də Çexna avtomobilindən ibarət idi. Maliyyə imkanlarının zəif olmasına baxmayaraq, o, nə etmək istədiyini və bunu necə etmək lazım olduğunu bilirdi. O, qardaşı Kimbalı da onunla birlikdə Kaliforniyaya köçmək lazım olduğuna inandırdı. Onlar birlikdə atalarından 28000 dollar borc pul alıb Seb 2 adlı kompüter proqramı şirkəti yaratdılar. Çox da məlum olmayan faktlar ki, Seb 2-ni təsis etmək ərəfəsində Elon Asher Netskep şirkətində işləmək üçün müraciət etmişdi. Onun kompüter elmləri sahəsində təcrübəsi yox idi. Lakin yeni yaranan internetin o zaman üçün hədsiz böyük imkanlar açacağını görürdü. Kompyuter sahəsində səriştəsindən az olması səbəbindən müraciətinə müsbət cavab verilmir. Əgər o nöqtədə onların ofisinə fikir mübadiləsi etmək üçün gəlmişdim, amma utancaq olduğundan orada heç kimlə görüşüb danışa bilmir. Onun introvert təbiəti işə girmək imkanını itirməsinə gətirib çıxarır, lakin bu yaxşılığı imiş. Əli qaydanda qəte qərarə gəlir ki, özünün Zip2 internet şirkətini yaratsın. Seth iki ideyasını teyəcəkləşdirmək üzərində işləyəndə maskın cəmi 24 yaşı var idi və o bütün enerjisini bu biznesin oğurlu olmasından sərf edirdi. Başlanğıcda o elə şirkətin baş ofisi üçün kirayəyə alınmış binada yaşayır, oradakı divan çarpayıday yataraq və çıxılmaq üçün DM-nin yerli şöbəsinə gedirdi. Çünki bu ayrıca mənzil tutmaqdan ucuz başa gəlirdi. Zep İçe şirkəti şəhər soraqçıqlarının elektron versiyasını satırdı və qəzetlər. Bu soraqçılardan yeni yaranan internet fəzasına özlərinə yer etmək üçün yararlanırdılar. Maps rəqəmsal xəritə şirkəti olan Navtek şirkətinin təsisçiləri ilə görüşür və onların onlayn xəritələrindən istifadə etmək üçün razılıqlarını alır. Sonra o, regionda çi şirkətlər haqqında rəqəmsal biznes kataloqu olur də bu iki mənbəyi birləşdirərək proqram hazırlayaraq ilk rəqəmsal axtarış sorğu xidmətinə yaradır. Ənində qələq innovativ məhsul olan Mask, bir neçə nəfəzli qəzetin onun rəğbətini qazanmağa çalışdığına görə və tezliklə öz xidmətini veb sayt vasitəsilə təklif edir. İlk uğurlara baxmayaraq, Zip 2-nin ofisi eyni zamanda Mask dadaşlarının əsas yaşayış yeri olan nemdəş binada yerləşirdi. Oksion tavanından yalışdamırdı və orada mebel adına içə divan çarpayı və üzərinə eyni zamanda Zipçi şirkətinə gələn trafikin serveri rolunu oynayan maskın kompüteri qoyulmuş yazı stolu vardı. Gecənər mask kompüterdə proqramlar yazır, gündüzlər isə kompüteri sərfəli olsun deyə Elonun döşəmədə açdığı qəşeytdən aşağı mərtəbədə yerləşən başqa şirkətin onlayn şəbəkəsinə birləşdirirdilər. JP2 böyüdükcə investorlar diqqətini cəlb etməyə başladı. Və 1996-cı ildə venture kapitalı şirkəti olan 3 milyon dollar təklif etdi. Like a Musk şirkətin başçısı postundan çəkilməli və biznesin idarə edilməsini Richard Sorokin adlı biznes menecerə təhvil verməli idi. Venture kapitalı şirkətinin fikrinə görə Sorokin daha uğurlu seçməliydim, çünki Stanford Universiteti diplomu vardı. Alməzə şirkətinin işlərinin yaxşı getdiyini kimi görünürdü. Belə ki, Sullivan tez bir zamanda Chicago Sun və New York Times kimi nüfuzlu qəzetlərdə müqavilələr bağlamışdı. Mask üçün təəssüf doğuran oldu ki, Sullivan investisiyadan əlaqə gətirmək üçün çoxsaylı başqa qəzet şəbəkələrinin də axtarmağa başladım. Şirkətin Hədəfdə tutdular. Müştəri bazasına investorluqla dəvət etmək maskil xoşuna gələn edəyi yə değildi. Lyle hər vəziyyəti dənlənirdi ki, Zip-in cəmi 7% səhmlərinə sahib olmaqla çox iş görə bilməyəcək. Belə olduqda o, Yahoo kimi başqa startapların necə irəli, gələcəyə doğru getdiyini görürdü. Onun şirkəti isə çəhnə, ənənəvi media ilə vin media-nın arasında yerini daha da möhkəmlətməkdə idi. Şirkət özü yarattığına baxmayaraq, Nvidia prezident rolunda qalıb. Şirkətin dövrə uyğunluğuna necə aradan çıxdığını seyr etməkdən başqa az iş görə bilərdi. Həmin il biraz sonra Musk söz tutur ki, "So Kenzi içə informasiya axtar sistemi olan City Search şirkətinə satmaq üzərində işləyir." Bunun nəticəsində yerli miqyasda işləyən bir şirkət ölkə miqyasında axtarış sisteminə çevrilməli idi. Maskrar ora gələcəyi bu artıq son həddir və belədirsə şirkətdə uğrunda mübarizə aparacağı bir şey qalmayacaq. O şirkətlə özü arasında narazılıqların olduğu həqiqət xəbər yəyir və Sorkin-in o vəzifədən getməsi üçün öz səylərini göstərir. Şirkətdəki böyük adların ona tərəf çıxması sayəsində Mask Sorkin-i şirkətdən xaric edilməsinə nail olur. Lakin onun bu uğuru çətin vəziyyət yaradır. Belə ki, maskın planlaşdırdığı kimi, ona şirkətin baş meneceri qoymaq əvəzinə, əsasən qəzetçilərdən və köhnə qvardatçılardan ibarət idarə heyəti, Mohr Rodilov şirkətindən olan deyək Prodyanı baş menecer təyin edir. CT Search şirkəti ilə danışıqları pozulduğu üçün isə picə təzliklə o zaman üçün internet şirkətinə qorulan ən böyük qiymətə 300 milyon dollara Compact şirkətinə satılır o onun konqremantlarına çatılır. Lakin orada maska yeri yox idi. Öz avtomask şirkətinin satılmasından əleyhin idi və venture kapital şirkətindən onun baş menecer vəzifəsində saxlanılmalı olduğunu iddia edirdi. Soncə professional menecerlər və ya venture kapitalı şirkətləri belə yerdə heç bir böyük iş görə bilməzlər. Buna onların nə bəşirəti, nə də yaradıcılıq qabiliyyəti çatır. Özünün peak vaxtından SCP2 bütün ölkəmin yaxınında 120 qəzet qrupuna xidmət göstərirdi. Satışlardan şəxsən Elan 28 yaşında 22 milyon dollar qazanmışdı. Buna baxmayaraq Musk həmişə SCP2-nin iflasa uğradığını deyirdi. Çünki onun internet aləmində daha aktiv və hər adama daha çox fayda gətirən bir şirkət olacağını ümid edirdi. Elon Musk-da onun yaratdığı şirkət ölməkdə olan sənaye sahəsindən bir neçə il zəmanətliliyini saxlamaq üçün işlədi. Ona görə də yaratdığı növbətə şirkəti əvvəlindən estatus tə... qlosunu daimi şirkətə saxlayan şirkət kimi düşünmüşdüm. x.com. 1999-cu ildə Musk artıq özünə növbətə ideyasını ənənəvi banklara ehtiyac olmadan işləyən Maliyyə xidmətləri platforması layihəsini həyata keçirməyə hazır edir. İdeyanı gerçəkləşdirmək üçün onu Sequoia Capital, Oracle, Cisco və Apple şirkətlərinin də çox sevdiyi və bizneslərini başlamaq üçün istifadə etdikləri yaxşı tanınmış şirkətə təqdim edir. O, həmin görüşdə özünün Xcom kimi tanınan növbəti veb sayt şirkətinə 25 milyon dollar investisiya kapitalı almaqla ayrılır. Mascan Chego şirkətinə təqdim etdiyi orijinal ideya bu gün PayPalın təqdim etdiyi xüsusiyyətlərin demək olar ki, hamısını əhatə etsə də, 1999-cu ildə təsis edilən x.com şirkəti minyası əhəmiyyətli dərəcədə kiçik, bütün fəaliyyətini adam-adam səviyyəli onlayn ödənişləri irəli::<binary data, 1 bytes><binary data, 1 bytes>ləşdirməyə cəmləyən şirkət oldu. Tezliklə şirkət uğur qazanmağa başladı və ona Confinity adlı şirkətdən cəlbedici iş təklifi gəldim. Confinity şirkəti x.com-la birləşməyə və Musk-ı yeni şirkətin baş meneceri vəzifəsinə təyin etmək istəyirdi. Daha vacib olan, bu halda Confinity şirkətinin x.com-la birbaşa rəqabətdə olduğu PayPal proqramının Musk üçün əlçatan olması idi. Hər iki şirkətin ortaya qoyduğu texnologiya bir-birinə gözəl uyğunsada, eyni sözü əvvəl ayrılıqda x.com ə PayPal-da işləmiş adamlar haqqında demək olmazdı. Qərisçilik və xırdatçılıq ondan ibarət idi ki, Mask ilk elən çox vaxtdan başqa adamlarla, baxışlarla və eqolarla şəxsi rəqabətə sərf etdi. Maskın başqaları ilə razılaşmadığı məqamlar şirkətin hansı istiqamətdə inkişaf etməsi barəsində fərqli ideyalar idi və bu anaqonizm yaradırdı. Elon şirkətən əvvəlcə onlayn bank xidmətlərindən imtina edib, ödəniş transferi xidmətlərində qlobal lider olmaq istiqamətinə seçmişdi. Şəhət daxilindəki konflikt Confinity təsisçiləri Peter Thiel və Max Levinsonun baş menecer vəzifəsindən Musk'ı təyin etməyə razılıq verərkən düşündükləri şey deyildi. Və növbəti ildə Musk investorlarla görüşmək üçün ölkəni tərk etdiyi zaman Levinson Sil onun etlasda olmamasından istifadə edib baş menecer vəzifəsindən azad etdilər. Şirkətin üzərində nəzarət Company to digitalə keçdi. Elə onlarda 2011-ci ildə şirkətin adına dəyişib PayPal qoydular. Əsasən eBay şirkətinin sahəsində PayPal fəvqaladə dərəcədə böyüdü və 1 il sonra da 1.5 milyard dollara elə eBay-a satıldı. Nəzarətində başqa şirkəti olmasa da Musk şəxs olaraq PayPal-ın ən böyük səhmdarı idi. 11.7% səhəm paketi ona məxsus idi. Şirkətin eBay-ə satılmasından ona əməlli başla pul 160 milyon dollar qaldı. Deyin də həqiqət edir ki, Elon biznesin aparılması ilə tam razı deyildi və vaxtından əvvəl şirkətə nəzarətdən kənarda qalmışdı. Həmin vaxt əlinə 200 milyon dollara yaxın şəxsi vəsait toplamış olsa da uşada özünün şərtlərə əsasında fəaliyyət göstərəcək şirkəti yaratmaq və işlətmək məsələsidir ordu. İndi belə inanılmaz vəsait toplamır, qəlbində uğura doğru getməyə bәй. Yeni texnologiyalara böyük arzu və maraqla Elonun həqiqətən qızğın həvəs göstərdiyi bəzi layihələri başlayıb həyata keçirmək zamanı idi. SpaceX icmalı Musk heç va kosmik səyahət haqqında fikirlərini söyləməkdən çəkinmir. Onun fikrincə, bu səyahətlər bəşəriyyətin uzunmüddətli mövcudiyyətini təmin etmək üçün vacibdir. Təşərrütmən sevirdi ki, o martda öləcəyini ümid edir. Amma o real elçi enişində olmaq istəmir. Bunu nəzərə alanda, gələcək PayPal rəhbərliyindən kənarlaşdırılmasından sonra, lakin PayPal-ın satışından ona çatacaq haqqı almamışdan əvvəl, onun sonda Mars Bu gözəl layihə sözü üzərində işlənməsi təəccüb doğururmu? Layihənin məqsədi Kosmos-a kiçik bir oranjeriya göndərmək və Marsa enəndə onu uzaqdan idarə etməklə fəaliyyətə hazır etmək. Astronavtın yaşıl həyat üçün ehtiyac duyduğu hər şeyi ora aparmaqla qırmızı planetdə yaşıl həyat parçası yaratmaq lazımdır. Bunu yalnız həm də statistik desək, Yer kürəsi ekstansiya hadisəsi nəticəsində insanın yaşaması üçün indikindən çox aşağı səviyyəyə düşməmişdən əvvəl onun fikrinə görə həlliycə dərəcədə vacib faktor olan gənc nəsənin kosmik səyahətlərə marağını yeniləmə ümid edirdi. Musk 2001-ci ildə Rusiyadakı balistik raket dəlilərləri ilə əlaqələr yaratmağa başladı. Rusiyada onu soyuq qarşıladılar. Onlara belə gəlirdi ki, Musk nə danışdığını uzallamır. İndi onu uşaqlıqda proqramlaşdırmanı öyrənərkən göstərdiyi inadı yenə təkrarlayırdı. Ona görə də kosmik uçuşlara aid olan hər şey öyrənməyə qərar verir. Rusiyaya 2002-ci ildəki ikinci səfərində o artıq bu sahədə ekspert olduğunu göstərir və ona görətə yenə dostları ona 8 milyon dollara az istifadə edilmiş balistik raket təklif edirlər. Musk hesablamalar apardıqdan sonra belə qənaətə gəlir ki, bu heç səmərəli təklif deyil. Dostlarının raketini almaqdansa öz şirkət yaradıb raketi qayırma ilə məşğul olsa, ona daha ucuz başa gələr. Hesablamaları biraz da dəqiqləşdirəndə məlum olur ki, kosmosa uça nəqliyyat raketlərindən götürülən mənfəət dərəcəsi astronomik rəqəmlərlə ifadə olunur. Satış qiymətinin 1 faizdən azı artıq hissəsi raketin qayırılması xərclərinin hamısına dəyər. İşləyən Yeranə Maksat Raket qayırıb satmaq olan şirkətdən Marsa uça biləcək fəza gəmsə qayırmaq Marsa çatmağa hazır olan. Onun bu qərarına rəğət verən hesablamalara söykənən Musk Space Exploration Technologies, SpaceX şirkətini yaradır və özü təşkil etdiyi komanda ilə birlikdə tez bir zamanda Marsa uça biləcək nəqliyyat raketinin texniki sənədlərini işləyib hazırlayır. Və bu raket bazarda olan raketlərdən astronomik səviyyədə 90% ucuz başa gəlir. Daha maraqlı olan odur ki, SpaceX-in versiyası hər raketə qoyulan investisiyanın 70% -ə qədər mənfəət gətirir. Bu, onun yalnız indiyə qədər məşğul olduğu ən maraqlı biznes deyildi, həm də özündə böyük mənfəət potensialı daşıyırdı. SpaceX layihəsini başa gətirib işə atmaq üçün Musk öz şəxsi pulundan təxminən 90 milyon dollar xərcləmişdi. Çünki bunun doğru iş olduğu qənaətində idi. Bu yerdə Elon özünün filantropik xasiyyətini göstərir. Pul qazanmaqla məşğul olsa da, ona hakim olan heç dünyanın bütün insanlar üçün yaxşılaşdırma ideyidir. SpaceX-in devizi bəşəriyətin kosmosa yürüüş etməsinə təmin etməkdir və həqiqətən də ilk addımlarından inanılmaz şəkildə bütün qüvvələrini bu arzunu reallığa çevirmə istiqamətinə toplayıblar. Mars Oasis sahəsindən əvvəl Musk heç vaxt reaktiv quruqullar haqqında bu qədər maraqlanıb öyrənməmişdi. Kosmos elmində nə isə ondan da az xəbəri vardı. İlkin bilikləri zəif olduğu üçün işdən soyunmasın deyə Kosmosla məşğul olan alimlərlə dostlaşır və onun tədqiqatlarına baxmaq istədiyinə bildirir. Alim hansı tədqiqata baxmaq istədiyini soruşanda, Musk yəhallıqdakı Kosmusa aid kitablarla dolu şkafı göstərir o hesablara ev yer götürür və hamısına baxır. Pokareatin onu istədiyi bilik səviyyəsinə çatdırmadığını hiss edəndə onlara raket mütəxəssislər haqqını ödəməyə şərt ilə dəvət edib özünü bu sahədə kifayət qədər yüksək biliyə sahib adam hiss edəndə onlardan öyrənir. Bu sahədə formal təhsili olmasa da Musk bu rəket sənayəsi üzrə dünya səviyyəli ekspert biliyinə malik bir insandır. Muscovski bu dövrdə inadla qartışlarına aparanda Ross raketinə almağı planlaşdırır. Buna baxmayaraq, həmin mərhələdə o özlən daha irəli getmək ideyaları üzərində baş salamdırar. Və müntəzəm olaraq raket mütəxəssisləri ilə sonda komandanın ilk fəza rəisi olan və mini eldə yəni şərəfinə adlandırdıqları Falcon 1 fəza rəisinə yaradacaq planlarını məsləhətləşdirirdi. SpaceX layihəsini əlavə ilham mənbəyi Isaac Asimovun yazdığı Foundation seriyası oldu. Musk tez-tez qeyd edirdi ki, Asimovun inkişaf üçün kosmik səyahətlərindən üçün təqibə olan baxış, insana şuurunun indiki nisbət məhdud fəzadan çıxıb genişlənməsi üçün çox vacib addımdır. İndi Musk deyir ki, bəşərlik kosmik səyahətləri hazırlamaq üçün Mendelonda il əncə okeanlardan quru yaşırnıb çıxması lazım olan qədər saman sərf edib. Bu da deməkdir ki, indi çox vacib və inqilabi dəyişikliyə etmək bizim vəzifəmizdir. Təsis ediləndən bir az sonra SpaceX 2 pilotsuz raket daşıyıcısına Falcon 1 və Falcon 9-u eləcə də tam fiksional olan Dragon adlandırdıqları pilotsuz kosmik raketi hazırladı. Falcon 1 2009-cu ildə ilk dəfə uçanda özəl şirkətin Dura yanacaqla orbitə qaldırdığı ilk kosmik nəqliyyət gəmsəsi idi. Eşimə 12-ci ildən NASA beynəlxalq kosmik stansiyasını yanacaqla təchiz etmək və astronautlara lazım olan ləvazimatları yerdən çatdırmaq üçün eksklüziv olaraq Dragon raketini seçdi və bu barədə SpaceX ilə müqavilə bağladı. Ən də Dragon əslində çoxdəfəlik kosmik uçuşlar üçün nəqliyyat vasitəsi kimi istifadə olunur. Yəni 20-ci ildə qısa bir müddətdə Musk kosmik səyahətlərin idarə edilməsi ilə münasibəti yenidən kəşf etdi. Falcon 1 və Falcon 9 SpaceX şirkətinin yaratdığı ilk iki raket Falcon 1 və Falcon 9 oldu. Falcon de SpaceX komandası ilə 2006-2009-cu illər arasında bir uçuş üçün yaratdığı sistem idi. 18 sentyabr 2008-ci il tarixində Falcon 1 ilk dəfə uçdu. Yer ətrafındakı orbitinə çatdı. Bu, özəl şirkətin hazırladığı və duruyanacaqla orbitə satan ilk oğurlu uçuş idi. Özəl mənbədən maliyyələşdirilən raketin yekun istehsal xərci təxminən 90 milyon dollar olmuşdur. Rocket Engine 92 ayrıcı mühərrikdir. Birincisi Merlin mühərriki, ikincisi isə Kestrel mühərriki. Hər ikisi eksklüziv olaraq SpaceX-in işləyib hazırladığı mühərrikdir. Bu pilotsuz nəqliyyat vasitəsidir və ümumilikdə 5 dəfə istifadə olunub. 4-üncü şunda uğurla şəklə orbitə çıxıb. 14 il, 2009-cu ildə 5-inci, sonuncu uçuşda Malaziya'nın Razat Sat peçini uğurla kosmosa qaldırıb orbitinə çatdırdı. Bu uğurdan sonra Falcon 1 uçuşları dayandırıldı və onun yerinə Falcon 9 gəldi. Falcon 9 2 pilləli orbital modeldir və birinci pillədə 9 ayrıca mühərriki var. İndiki modeli Falcon 9 Full Thrust olmaqla üç müxtəlif modeli olub. İndiki modeli Falcon 9 yerin aşağı orbitinə 22600 kq-a qədər, geostator transfer orbitinə isə 8000 kq ətrafında faydalı yük qaldıra bilir. Falcon 9-un müasir modeli 2015-ci ilin 15 dekabrından başlayaraq istifadə olunur. Bu Falcon 9-u 20-ci uçuş idi. Bu raketin çəkisi əvvəlki modeldən 60% yüngüldür faydalı şey isə 30% artıqdır. Falcon 9-un işlənmə və hazırlaması xərcləri 200 milyon dollar qiymətləndirilir və Falcon Birdən fərqli olaraq NASA ilə kooperasiya əsasında bu raketin sərnişin nəqliyyatı kimi istifadə edilməsi planları mövcuddur. Bu günə Falcon 9-un effektivlik göstəricisi 93% dır. Onun 2019 uçuş missiyasından 27-si uğurla başa çatdı. İki uğursuzluq hava gəmizlənin dağılması ilə nəticələnib. Birinci zamanı olub, obre isə yanacaq doldurulması mərhələsində. Kosmik sənaye standartlarına görə bu yeni raketə üçün çox uğursuzluqdır. Muskın məqsədi Falcon 9-u təkrarlı istifadəyə salan etmək idi. O deyildi ki, əgər raketə təkrarlı istifadə etmək mümkün deyilsə, mən bunu bizim uğursuzluğumuz sayıram. SpaceX asnan Falcon 9-u bərpa oluna biləcəyi raketə çevirmək məqsədinə onun 20-ci uçuşunda, 2015-ci ilin dekabrında çatdı. Dragon 1 və Dragon 3. Dragon 1 avtolon fəzalar gəmsidir. Həm insanlar, həm də yükləri orbitə daşmaq üçün düşnürə hazırlanıb. 2017-ci ildə Dragon kosmik gəmsə orlu uçuş edərək beynəlxalq kosmik stansiyaya yük aparıb çatdırıb. Səksaləmat yerə qayıdıb. Bu tarixdə belə işin əftəsindən ovrla gələ bilən ilk kommersiya kosmik raket idi. Raketi Kosmosa Falcon 9 daşıdıcısı çıxarmışdı və onun ilk uçuşu 2010-cu ilin dekabrında baş keçdi. Onun orbitə 6000 kq faydalı yüklə aparmaq və oradan 3000 kq yüklü səksaləmat qaytarıb yerə gətirmək qabiliyyəti var. Kosmik gəmidə həm yüklər, həm də insanlar üçün nəzərdə tutulmuş hermatik kabinellər var. Dragon 1 yalnız yük daşıması üçün istifadə olunur. Dragon 2 isə hal-hazırda insanları daşımaq üçün hazırlanır. Bu kosmik raketin birinci versiyasının təqdimatı 2014-ci ilin 29 may il tarixində olub. O vaxtdan raket insan daşınmasına uyğun olması üçün çox saylı sınaqlardan və təkmilləşmələrdən keçib. Buka Space cəmi əsasən Dragon 1 ilə eynidir. Əsas fərqi ondan ibarətdir ki, yük deyil, insan daşımaq üçün müvafiq olan hermetik kabinələri var. Qrafikə görə bu kosmik cəmə birinci pilotlu orbital uçuşuna 2017-ci ilin noyabrında edəcək. Növbəti ilin may ayında isə ilk astronaut heyətini ora aparacaq. Nə sıylə müqavilə? SpaceX Dragon 2 ilə Beynəlxalq Kosmik Stansiyaya astronautlar aparmaq üçün NASA ilə müqavilə bağlayıb. Bu günə onların arasında 2019-dan başlayaraq 16 astronaut heyətini Beynəlxalq Kosmik Stansiyaya çatdırmaq haqqında razılıqma var. Bu müqavilə SpaceX-in çox böyük qələbəsidir və kosmik uçuşlar sahəsində onun nüfuzunu daha yüksək qlobal səviyyəyə yüksəldir. Kozmik sənaye sahəsində çoxlu şirkətlər rəqabət edir, lakin Lab Alsayda şirkət NASA ilə işləyə bilər. NASA-nın inkişaf məqsədləri üçün yalnız Amerika şirkətləri ilə işləmək marağında olduğunu bəyan edib və həm də SpaceX, həm də Boeing şirkəti ilə belə müqavilələr bağlayıb. Hal-hazırda SpaceX ilə bağlanmış müqavilənin maksimal dəyəri 2.6 milyard dollar ətrafındadır. SpaceX-in NASA ilə 1.6 milyardlıq başqa bir müqaviləsi də var. Bu müqaviləyə görə, SpaceX ən azı 20 təcizat missiyası uçuşu almalıdır. Bu uçuşlar artıq reallaşma mərhələsindədir. SpaceX-in NASA-nın yüklərini kosmik stansiyaya aparmasıda və oradan geri qaytarması nəzərdə tutulur. İndi SpaceX 70-dən artıq uçuşu planlaşdırır və dünyada kosmik uçuşlar xidmətləri göstərilməsi sahəsində ən sürətlə böyüyən operator şirkətidir. Bu 70-30-lu müqavilələr üzrə ümumi dəyəri 10 milyard dollardan artıq qiymətləndirilir. Və bu müqavilələrə NASA-nın və ABŞ-in başqa dövlət agentliklərinin kosmik missiyaları da daxildir. Facebook. Böyəklərdə Facebook bütün Afrika üçün peç vasitələri ilə internet xidmətləri göstərmək üzrə tenderə ispak Xla bircə peç buraxmaq təklifini verib. Facebookun təsisçisi və rəhbəri Mark Zuckerberg, Subsahara Afrikanın iş adamları ilə eşləmiş və SpaceX ilə bircə peç buraxıb bu adamları yerəddim etməklə özünün əvvəllər bəyan etdiyi dünyanı birləşdirmək missiyasını davam etdirmişdilər. 2016-nın sentyabrında peçi buraxma bu cəhd göstərilmiş, lakin bu cəhət uğursuz olmuşdur. Həm Flacon 9, həm də içəndəki 3 uçuş meydançasındaki partlayış nəticəsində dağılmışdı. Partlayışın dəqiq səbəbinin məlum olmadığı deyilir. Bu partlayış kosmik uçuşların təhlükəli olduğunu və qarşıda Space X kimi şirkətlərin nə qədər çox iş görməli olduqlarını bir daha xatırladır. Xoşbəhlilikdən bu uçuş pilotlu uçuş deyildi, və peç soltort olunmuşdu. Sülkəmbəd də Muskda bu hadisədən çox məyus olduqlarını ifadə etmişlər. Çox tez bir zamanda ikinci zəhət olacaqdır. Marsan məşğullaşması. Marsan məşğullaşması Elon Muskun kosmosa uçuş imkanlarını tədviq etməsin. SpaceX-i yaratması onun ilkin motivasiyası olmuşdu. Musk özlən Kaliforniyada yerləşən şirkəti vasitəsilə public şəkildə bəyan etmişdi ki, onun məqsədi Marsda daimi, dayanıqlı şəhər salmağa kömək etməkdir. Həm də əsl Elon Musk stilində demilmişdi ki, Onun arzusu Mars əhalincisinin ən yalnız bərpa olan elektrik hesabına öz enerji ehtiyaclarını ödəməsidir. Bu kitab yazılan zaman SpaceX-in ərsəyə gətirdiyi texnologiya ilə bir adamın Marsa döndərilməsi təxminən 10 milyard dollara başa gəlir. Muskun sözlərinə görə, yaxın gələcəkdə bu xərci 100-200 min dollar arasındakı səviyyəyə salmaq mümkündür. 2024-cü il BKS-nin ilk pilotlu heyətini Marsa uçmağa başlayacağı il olaraq təklif olunub. Light Space X bundan xeyli tez bir zamanda Marsa pilotsuz uçuşlar planlaşdırır. Cari plan 2018-ci ildə Dragon Cosmic gəmsə kapsulu ilə bir tərəfli pilotsuz uçuşu həyata keçirməkdir. Belə qiymətləndiriləcək ki, bu günki texnologiya ilə Marsa bir tərəfli uçuş Gəminin qırmızı planetə oturmasına də təxminən 115 gün səcəcək. Hərçənd Musk düşünür ki, uçuş vaxtını 30 günə yaxın bir vaxta endirmək mümkün olacaq. Marsa uçacaq hər fəza gəmsi öz bortundan 100 adam götürəcəyi planlaşdırılıb və Elonun məqsədi bəşəriyyətin yeni yaşayışa başlaması üçün bir tərəfli uçuşlara ora 1 milyon adam göndərməkdir. Musk bütün diqqətini ciddi şəkildə insanı multiplanetar növ etməyə yönəldib və bunu insan nəsənin davamlılığı üçün vacib hesab edir. Əgər ki katastrofik hadisə Yer kürəsinin əhalinin böyük əksəriyyətinin yaşarışı üçün yararsız vəziyyətə gətirib çıxaracağı saitəcə sama məsələsidir. Elə onun yavaş-yavaş başlamaq istəsə də, Marsa birinci uçuşda 12 adamın aparılacağı gözlənir. O açıq şəkildə bəyan etmişdi ki, birinci kosmik missiyada ölüm ehtimalı çox yüksək olacaq və bu o missiyaya daxil olan 12 adam üçün yüksək dərəcədə riskli səfərdir. Əgər Marsın səthinə uğurla çatsalar, onlar geri qaytı bilməyəcəklər və qalan həyatlarını qırmızı planetdə yaşayacaqlar. Musk deyib ki, vəç bir neçə uçuşda əsasən yüklərin daşınması nəzərdə tutulur. Bu onun 4 pilləli Marsın məskunlaşması planının bir hissəsidir. Birinci 2 pillədə pilotsuz lojistik uçuşları olacaq və əsas diqqət ora enmə, sühəldə edilməsi metodları və sonradan istifadə olunacaq avadanlıqların yerləşdirilməsi prosesinin təkmilləşdirilməsi üzərində cəmləşəcək. Son 2 pillədə isə ilk 10 adamın Marsa səfərlənməsi və orada infrastrukturun qurulması Ondan sonra hər uçuşda 100 və daha çox adamın ora səfəri gəlir. Məqsəd indi 26 ildən bir hər yer Mars Orbital birləşmə üçün olan uçuşların sayıçıq artırmaqdır. Əlavə olaraq SpaceX-in məqsədi bu uçuşları rahat və lüks səviyyəyə qaldırmaqdadır ki, belə uzun səfər sənin üçün ağır bir proses olmasın bütün bunlar növbətə 10 illik ərzində həyata keçirilməli səməsələlərdir. Qarşıda çoxlu işlər var. Yəqin ki, ilkin mərhələdə insanların həyatlarını itirməsi hadisələri də olacaq. Lakin artıq adamları yeni planetə məskunlaşmasında iştirak etməsi üçün indidən növbədə dururlar. Aidənə betonun arzında məskunlaşma üçün göstərilən səylər nəticə verməsə də Hər halda Elon Musk bir neçə 10 il içində insanların planetararası növ olacağı ehtimalı böyükdür və bu ol Musk və SpaceX-in sayəsində baş verəcək. Mənbəd Bu kitabın əvvəlində qeyd edilmişdi ki, Elon Musk-un yerləşdiyi işlərdə əsas motivasiyası pul qazanmaq deyil. Bunu SpaceX-in maliyyələşdirilməsi misalında göstərmişdi. Elonun şəxsi kapitalından geniş şəkildə maliyyələşdirilən SpaceX son illərdə maliyyələşdirmə baxımından çoxlu dedikoduların mərkəzində olmuşdur. Lakin indəki zamanda SpaceX-in aktivində yalnız NASA ilə olan müqavilələrə görə 4 milyard dollardan artıq ümumiyyətli isə 10 milyard dollardan artıq maliyyə məsələti var. Lakin azay şirkət olduğu üçün onun maliyyə hesabatları publik açıqlanmır. Müqavilələrin böyük rəqəmlərlə ifadə olunmasa mənfəətli olmasını deməyə əsas verir. Hərçənd bunu dəminliklə demək olmaz. Kosmik tədqiqatlar və yeni texnologiyalar yaradılması çox böyük yatırımlar və xərclər bahası ilə başa gedir. Sosialada Muskay eşəyi idealı məqsədə olan nəvətə 10 il yarsında Marsa məskunlaşmasına başlamasının nəzərdə alındı. Mask Oil şirkətini açıq səhmdarlar cəmiyyətinə çevirəcəyi və namawt buna edəcəyi haqqında heç bir şərh şey vermədi. Lakin bu çox şaiələrin mövzusudur. Əvvəlki bizneslərindən bir neçəsinin kənar investorların nəzarətinə keçməsi və ona şirkətinə həndən artıq nüfuz etmələri təcrübəsindən sonra Maskan Oil şirkətini maliyyəsini özəl saxlaması onun üçün ən rahat və əlverişli yol olduğu məlumdur. Kosmosun tədqiq edilməsi hal-hazırda milyarderlərin sevdiyi investisiya obyektidir. və Elon Musk sahədə Henryt Branson, həm də Jeff Bezoslarla rəqabət tədir. SpaceX üçün rəqib əlbəttə ki, Boeing-dir. Endə onun NASA ilə müqaviləsinin dəyəri SpaceX-in müqavilələrinin dəyərindən böyükdür. Hal-hazırda Boeing Beynəfə kosmik stansiyaya uçacaq pilotlu CST-100 kosmik gəmisini ustuşa hazırlayırlar. Onlar bunu pullu adamların yer ətrafındakı fəza səyahətlərini təşkil etmək üçün hazırlayırlar. Jeff Bezosun Blue Origin kosmik raket Heyb bu onlar dedik ki, ən məni yerə yetərəndən sonra ən böyük suborbital kosmik gəmi oldu. Lakin o, sərnişin və ya yük daşman üçün hələ uzun yol keçməlidir albetə baxmayaraq insana ilk dəfə Marsa göndərmək yarışında hələ-rə SpaceX irəliləyir. Onlar yalnız öz bizneslərinin, bəlkə də sahələrinin real təhlükəni boyunçətdir görürlər. Lakin hələlik mövcud olan şirkətlər arasında ən şöhrətli böyüyən şirkət titulunu satlayırlar. SpaceX-ən növbəti addım nə olacaq? SpaceX öz ilk peçinə Orbita 2013-cü də göndərib. 2015-ci ildə isə Flacon 19 Orbita daha mükəmməl P çıxartdı. Bu P kosmosun ənciliklərindəki eqlim üzərində müşahidələr aparmaq, eləcə də günəşdəki artlayışların yerdəki elektromaqnit sahəsinə necə təsir etdiyinə dəqiq müəyyənləşdirmək üçün hazırlanıb. Bu prosesdə növbəti addımı atmaq üçün SpaceX hal-hazırda 4000 peç buraxmağa icazə almadan ətrü AB hökumətlərinə və dünyanın başqa hökumətlərinə müraciət edib. Bu peçlər sonradan bütün dünyada etibarlı və sürətli internet əlaqələri, nəyin hər bir adam üçün əlçatan olmasına təmin edə bilər. Əlavə olaraq, bugün SpaceX-in raket mühərrikləri yaradılması sahəsində bütün dünyada ən məhsuldar şirkət olduğu deyilir. Onların Merlin 1D modeli mühərriçi 40 avtomobili qaldırmaq qözündədir və dünyada müxtəlif məqsədlər üçün istifadə olunur. SpaceX-in NASA ilə 2 milyard dollara yaxın dəyərindəki birinci müqaviləsi 2026-cı ildə Merlin 1A mühərriçlə nəzimi səviyyədə işləməsinə təmin etmək üçün bağlanmışdı. Bu sınaqlar son nəticədə Falcon və Dragon raketlərinin yaradılması ilə nəticələnmişdir. Mars Space X-in kosmik uçuşlarının xərclərini endirib real məqbul bir səviyyəyə salmağa ümid edir. 2030-cu ilə qədər Marsa insan göndərməyi, 2040-cı ilə qədər isə Marsa 100 min nəfərə çatdırmaq planlaşdırır. Heç təəccüblü deyil ki, Elon belə deyib. Əgər mən bundan sonra nə isə etməli olacağamsa, Mars tamamilə elektrikləşdirilmiş olacaq. Bu məqsədlə Mars fondunu yaradıb və kosmik uçuşları daha tez, ucuz, təhlükəsiz və effektiv edə biləcək ən yüngül robot platformaları və təmiz enerji mənbələri tapacağını ümid edir. 2. ekstansiya hadisəsində yer üzündə biomüxtəlifliyin ciddi şəkildə və sürətlə azalmaması. Tesla. İctimal Muskın baş raketlərə qarşıq olduğu vaxt, çox sayda başqa mühəndislər sonda Tesla Roadster adlanacaq avtomobilin prototipi üzərində işləyirdilər. Lakin 20-illiyin böyük hissəsini elektriklə işləyən avtomobillər haqqında düşünən Musk, layihənin maliyyələşdirmə ehtiyacı olduğu vaxt skanan arxasına keçir. O, layihəyə məaudlərdə sərmayə yatırır və idarə heyətinin sədri roluna öz üzərinə götürür. Povəziyə və həm də ona imkan verir ki, tezliklə kommersiya təqdimatı olacaq. Tesla Roadster-in yaradılmasında daha aktiv iştirak etsin. Hal-hazırda Tesla Motors 2016-cı ilin martında anons etdiyi 4-cü versiya texnologiyadan üç müxtəlif model təklif edir. Qiyməti bazarda eyni sinif ailə avtomobilləri ilə müqayisə olunandır və əvvəlcədən sifariş əsasında tez satılır. Yolda gedən avtomobillərin sayı hələlik nisbətən az olsa da, Tesla Motors artıq Bosch şirkəti ilə müqayisə edilir. O, həm də son 100 ildən artıq bir müddətdə Amerikada yeni avtomobil istehsal edən ilk şirkətdir. Musk Roadster modelinin son variantının ərsiyə gətirilməsində iştirak etsə də, 2008-ci ilədək qlobal maliyyə böhranına qədər şirkətin idarə edilməsində aktiv rol oynamırdı. O, həmin vaxt şirkətin baş meneceri, həm də məhsulların memarı rolunu öz üzərinə götürürdü. O vaxtdan məsul darlığı qazanmağa başlasa da, istehsal prosesləm bütün rəqəmlər haqqında bunu demək olmaz. Mask ilk dəfə Tesla'nın ilkin modelini hazırlayan Mark Tarpening və Martin Eberhardlar 2001-ci ildə bu iki nəfərin onun Marsa uçuş ideyası haqqında Nitkini dinləmək üçün gəldiklərə vaxt tanış olmuşdu. O vaxt onlar bir-birinə Yeah, she does all complimentslar deməkdən başqa bir ciddi iş söhbəti etmişdirlər. Üç il sonra, 2004-cü ildə bu iki nəfər Musk'ın diqqətini elektriklə işləyəcək T0 adlı avtomobilin istehsalı ideyası ilə cəlb etmək istəyəndə Musk-olları xatırladım. Bu təklif Musk üçün çox cəlbedici oldu və o növbəti həftə bu iki nəfərlə yenidən görüşüb məzmunu davam etməyə qərar aldı. Təriz 30 dəqiqəlik təansdırılsa da uzanıb 3 saatdan artıq çəkdi. Belə ki, 3 nəfər T0-na spesifik cəhətləri yolda rəqabət edə biləcək avtomobil yaratmaq, həm də mühərrikin doldurulmasına aid məsələləri müzakirə ediblər. Bu görüşdən sonralar Tesla-nın Yerliyyə və böyük uğura gətirib çıxaracağı stratejiyasını. Əvvəli işə təbəqə modeli buraxıb insanların ürəklərində və düşüncələrində yer tutmaq. Sonra isə iç tömlükdən istifadə edib əsas xətt modelini buraxmaq strategiyasının gen səzi oldu. Bu ilkin beyin hücemə sessiyası həm də onların parkında ilk avtomobilin 2008-ci ildən başlayaraq mənfəətli olmağa başlayacağı nəzərdə tutulan Tesla Roadster-in bir xəttə olaraq başlanğıcı oldu. Son nəticədə bunun hədsiz ziyadə optimist fikri olduğu məlum oldu. Elon Hardlam Musk tez-tez bir-biri ilə mübahisə edir. Avtomobilin yaradılması isə bu tələvi istehsalat və texniki məsələləri içində itib patırdım. Bu zaman nədir ki, Musk da şeyçetin öncül avtomobilinin yaradılması işində kapıların yerləşməsində dəyişikliklər, unikal faraların yerləşdirilməsi üçün bəzi detalların təyyəqə qoyulması və s. iştirak edir və qərarların qəbul edilməsində rol oynayırdı. Onun kiçik nəlilərlə oturacaqların dizaynlanan, interyerin stilinin və hətta transmissiyanın yenidən işləməsinə ehtiyac olmasından görə başqa gecikmələr də yaranırdı. Edilən dəyişikliklər avtomobilin qiymətinin premium sinfə övünlüyünə təsdiq etmək üçün ümumi görünüşü, sürücünün onu hiss etməsində və keyfiyyətin yaxşılaşmasında təmin etsə də, artıq çox sıx olan istehsal qrafikinə nəzərdə tutulduğundan geri atdı. Konstruksiyada unikal hissələrin istifadə edilməsi yeni şirkəti məcbur etdi ki, həmin hissələrin yaradıcısı da öz olsun. Bu işə isə o vaxt şirkətdə onların heç birinə tələş deyildi. Bu maskanın məhdudiyyətinin daha da artmasından yatırıp çıxardı və o, İngiltərədəki Lotus istehsal şirkətinə müraciət etdi. Lotus əsəndə hər bir Roadsteri yaratmalı spiralvari istehsal xəttini işləməli idi. Bu çətinliklərə baxmayaraq Mask Rosterin zəlbədici və əlsatən olması arzusunu həyata keçirməkdə ısrarlı idi. Və buna görə də son nəticəyə nail olmasında əsas yaradıcı qüvvə oldu. 2007-ci ildə hər addımda Eberhardla mücadilə elədikdən və xüsusilə də Eberhardun adı çəkilmədiyi və Maska nə isə Rosterin yaradıcısı olduğu iddi edən məqalə dərc edildikdən sonra Edel Hertzog səhlə hiqoqit ittihamlar qaldıraraq və Maskın da əks ittihamlarını tutuş olub şirkəti tərk edir. Bu rav baş menecer səlahiyyətlərini öz üzərinə götürən Mask ilk addımı olaraq işçilərin 25%-ni işdən çıxarır. Çünki Usanan istehsal qrafiki şirkətin pullarını etirməsinə səbəb idi və özünün də 50 milyon investiyasının böyük səhvə çevrilməməsi üçün bu onun üçün yeganə yol idi. 2008-ci ildə nəhayət İlk Tesla Roadster istehsal xəttinə buraxıldı və bu vaxtda media rəyləri ən yaxşı halda ehtiyatsız orta. Pis halda isə dəhşətli idi. 2010-cu ilə qədər buraxılmış avtomobillərin 75 faizi müxtəlif fiziki naqsan və proqram səhflərindən dolayı geri çağırıldı. Roadsterin ilkin buraxılışı şey 2150 vahid oldu və dünyanın 30 ölkəsinə göndərildi. Yaşadadlarını es Kai Sepys'in praktikasındakı sınaq olduğunu düşünməkdən çəkinməyən Mask, özünə Tesla Motors şirkətinə etdiyi investisiyanı 2 qat artırdı. Və Roadster-dan gələn model Model S üzərində işə davam etdirdi. Model S haqqında ilkin müsbət rəylərin ardından şirkət səhimlərin bazarına 100 milyon həcmində ilkin səhmlər buraxdı. Bu, Mask'ın o vaxta qədər şirkətə yatırdığı pulların təxminən 2 qatı idi. Ə 2016-cı ilin əvvəlində şirkətin dəyəri 25 milyard dollar olacaq qiymətləndirilirdi. Bu rəqəm hələ indiki baş mühəndisə kifayət etmir. O deməkdir ki, 2030-cu ilə qədər şirkətin dəyəri 30 dəfəyə yaxın artmalıdır. Model S haqqında əhəmiyyətli dərəcədə yüksək rəylər dərz etildikdən və Muskın eləcə də onu yaradan başqa adamların əvvəlki illərdəki öncə görmələri doğruludduqdan sonra Tesla Motors Model S-in 4 qapılı variantını və gələcək yol avtomobili olan Model X-i təqdim etdi. Şirkət həm də hal-hazırda Toyota və Mercedes şirkətlərinin təklif etdiyi elektrik sistemlərini idarə edən mühərrəklik plus transmisiya sistemlərini istehsal etməyə başlamayıb. Musk baş menecer vəzifəsindən kə살arkən elektrik avtomobilinin geniş 100% qəbul edilməsi ilə bağlı ən böyük problem kimi batereyanın ölçülərindən asılı olmayaraq onun uzun məsafələrə səyahət etmək qabiliyyətində olan məhdudiyyətini gördü. Buna fikrində tutaraq ABŞ-da olan elektrik doldurma stansiyalarının sayının artırılması təşəbbüsü üzərində işləməyə başladı. Bu təşəbbüs nəticəsində son 8 ildə Birləşmiş Ştatlardakı elektrik doldurma stansiyalarına sayı 3 dəfədən çox artdı. 1992-ci ildə Maskun İçi kuzeni Kaliforniyada investisiya imkanları haqqında onun fikrini soruşublar. Musk onlara günəş enerjisinin perspektivli sahə olduğunu deyib və 1993-cü ildə SolarCity yaranıb. 2007-ci ildən bu şirkət Kaliforniyada ən böyük günəş enerjisi təchizatçısı oldu. Musk həm də bu şirkətin idarə heyətinə sədrlik edir və ona görə də təəccüblü deyil ki, Kaliforniyada həm də bütün Birləşmiş Ştatlarda elektrik doldurma stansiyalarının böyük hissəsi Solar System məxsusdur. Tesla Motorsun baş meneceri olduğu vaxtlarda Muskun məqsədi yalnız Tesla avtomobillərinin deyil, ümumiyyətlə elektriklə işləyən avtomobillərin mümkün qədər çox sayda qəbul və istifadə edilməsi olmuşdur. Bu məqsədlə o, şirkətinin mülkiyyətində olan Elektrik avtomobilləri texnologiyasına aid bütün patentlərini açıqlamışdır. Bu o deməkdir ki, kim istəsə bu texniki sənədləri götürüb istifadə edə bilər. Yeganə şərt budur ki, bu istifadə xoş niyyət üçün olsun. Məhsul sferasının ümumin kefinə xidmət etsin. Hal-hazırda Maskan şirkətindən aldığım maaş 1 dollardır. Qalan gəlirləri səhm opsiyalarından və fəaliyyət bonuslarından gəlir. Tesla 10 illəyinin çox hissəsini ictimaiyyətin gözü qarşısında olmasdan baxmayaraq, tesla.com saytının hüquqlarını yalnız 2016-cı ildə ala bildim. O vaxta qədər həmin domen Richard Grossman adlı adamın mülksü idi. Həmin adam bu domenə 1996-cı ildə, hələ heç kimin adi domenləri alıb gələcəkdə pul qazanmaq haqqında düşünmədiyi vaxt almışdı. Grossman bu domenləni heç bir iş üçün istifadə etmirdi sadəcə gələcəkdə varlanmaq üçün almışdı. Ona görə də Mask şəxsən özü onun yanına gedib. Nəhayət ki, bu demeni satmaya razı saldı. Bu satışın son qiyməti açıqlanmasa da, Maskın dostu Jason Kalakinistən gətirilən statatora Maskın gözündə bu demenin əldə etmən qiyməti bir neçə milyon dollardır. İlkin vaxtlar və maliyyə çətinlikləri Çox insanların inandığının əksinə olaraq Tesla Motors əslində Elon Musk yaratmayıb. Şirkəti 2010-cu ilin iyulunda Martin Eberhard və Marc Tarpenning təsis edib. 2004-cü ilin fevralındakı A seriyalı maliyyələşdirmə round-una qədər onu bu iki adam maliyyələşdirib. Elon Musk bu ilk round maliyyələşdirmə mərhələsində səhnəyə çıxıb direktorla şurasının daxili olaraq onun sədri olub, həm də biznes əməliyyatlarında iştirak edib. Bu birinci raundda ilkin 7.5 milyon dollar investisiya ilə Musk nəzarətçi investor olub. Teslanın ilkindən məqsədi elektrik avtomobillərinin kommersiyası olub və ilk hüquyen səviyyələ Roadster modelindən başlayaraq geniş bazara çıxmağa başlayıblar. Lakin 2005-ci ildə Lotus qrupu ilə əsas komponentlərin istehsalı haqqında müqavilə imzalayana qədər bunu edə bilməyibl. Bu müqavilə 2011-ci ilə qədər fəaliyyət göstərib və 2.400 ədəd avtomobilin istehsalını təmin edib. B seriyə investisiya raundunda Musk yenə investisiyadır və 2020-ci ilin mayında üçüncü raundu əlavə investisiyanı da qoyur. Üçüncü raundda tanınmış investorlardan Google-ın həm təsisçiləri Sergey Brin və Larry Page də var idi. 4-cü raund investisiyaya 2007-ci ilin mayında həyata keçirilir və özəl investisiyanın ümumi həcmini 105 milyon dollara çatdırır. Elə həmin vaxt Masqa şirkətinin təsisçiləri arasında ixtilaf vardı. Lakin sonunda Masqan istəyi oldu və o baş menecer vəzifəsinə keçdi. Öqrüdün və keçməyə həmin vəzifəni tutur. 2008-ci ildə bu vəzifədə onun ilk səərəncəmi testə işçilərinin 25%-ni işdən azad etmək oldu. Çünki dünyadakı maliyyə böhranı şirkətə öz zərbəsini vurmağa başlamışdı. 2009-cu ildə şirkət 5-ci investisiya raundu keçirdi və daha 40 milyon dollar cəlb etdi. Bu ona ifsatlar xilas etdi. Bu mərhələdə şirkətə investisiya əldəin 187 milyon dollar məcmu, əzəl investisiyasının 70 milyon dollarını Musk şəxsən özü şirkətə yatırmışdı. Və şirkət o vaxta qədər yalnız 147 avtomobil istehsal edə bilmişdi. Növbəti il ərzində Tesla şirkəti Model S-i bazara yetirməyə başladı. Və həm də Mercedes, həm də Toyota şirkətindən özü üçün həyatı əhəmiyyətli olan maliyyə vasitələri aldı. Şirkət həm də Abu Şehrimətindən 465 milyon dollar məbləğində borc almışdı. İkinci minillənin 29 iyununda Tesla ilkin səhmlərini də buraxdı. Buraxıldığı anda səhmin bazarda qiyməti 17 dollar olduğu halda, bu kitab yazıldığı vaxt 200 dollara qalxıb və o vaxtdan bəri şirkət başqa maliyyə vəsaitləri cəlb etməyib. Tesla hökumətə olan borcunu vaxtından əvvəl qaytarıb və artıq bazarın böyük hissəsində məhkəmlənib. Innovatorlar üçün məqbul qiymətə öz avtomobillərini kütləvi istehsal etmə imkanı var. Dayanaqsız və yavaş başlanğıca baxmayaraq, böyük yatırımlar sayəsində Tesla çətin zamanlardan keçə bildi və çətinliklər keçmişdə qaldı. İndi yavaşamanın heç bir nişanı görünmür. Roadster. Tesla Roadster bu elektrik avtomobilləri şirkətin istehsal etdiyi ilk avtomobil və eləcə də 2012 6-cı ildə Albrusha satışa çıxarılan birinci elektrik avtomobilidir. Proster tam şəkildə elektriklə işləyən idman sinifindən olan avtomobildir. 2012-ci il ilə də istehsal olunub. 2019-cu ildə onun yeni versiyası dünya miqyasında təqdimat üçün gözlənir. Proster kütləvi istehsal olunan avtomobil olmayıb və Tesla cəmi 2400 belə avtomobil satıb Bir dəfə doldurulmaqla 400 kilometrə yaxın yol gedə bilir və maksimal sürəti 200 kilometr saat olmaqla 100 kilometr saat sürətini 4 saniyəyə yığır. Elektrik avtomobili üçün bu rəqəmlər prinsipsəl yerin dövr göstəriciləri idi. Avtomobil ucuz deyildi. Bəzi modelinin qiyməti 109 milyon dollardan başlayırdı. Sport versiyası daha bahalı idi. 128.5 milyon dollar. Avuşdan kənarda isə daha baha. Roadster başlacaq olaraq sıfırdan qaçın yaradılmışdı və Elon Musk eləcə də Tesla-ya güclü elektrik avtomobilləri istehsalına tədqiq edib öyrənmək üçün əla şans oldu. Bu ilk modelin yaradılmasından keçən zaman ərzində Tesla öz texnologiyasını və istehsal gücünü xeyli inkişaf etdirdi. Hər yeni model daha iqtisadlı olur və yeni xüsusiyyətlərə malikdir. Model S Model S Tesla Motorsun ikinci modelidir və iyun 2008-ci ildə presslərə açıqlanıb. Model S-in hazırlanması və istehsal edilməsi proqnoz edilən vaxtdan uzun çəkdi və 2012-ci ilin iyun ayında ABŞ-da satışa çıxarıldı. Xarici ölkələrdən Avropada 2013, Çin, Böyük Britaniya, Avstraliya, Hong Kong və Yaponiyada isə 2014-cü ildən satışa başlanıldı. Ilch model S avtomobillərində əvvəldən problemlər yaranırdı və əksəri də defektdən ibarət idi. Bu problemlər tezliklə aradan qaldırıldı və o vaxtdan model S istisnasız ciddi problemlər yaşamadan davam edir. O vaxtdan yaranan yerranə nasazlıq təhlükəsizlik kəmərinin defekti olub və Tesla 2015-ci ildə öz təşəbbüsü ilə 90 min model model S avtomobilini geri çağırdı. 2012-ci ildə 2610d model S avtomobili satıldı. 2013-cü ildə lüks sedanın Avropada ən çox satıldığı il oldu. 2014-cü ildə dünya ölkələrinin 31 milyon 655 avtomobil göndərildi. Hər vaxtlardakı gecikmələrə baxmayaraq Tesla-nın və Model S-nin avtomobilinin populyarlığı sürətlə artdı. 2015-ci ildə anons verildi ki, Model S sahibləri öz elektrikli avtomobillərindən 0.6 milyard kilometr yol gidebilər və bu onların rəqiblərinin göstəricilərindən təxminən 2 dəfə çox idi. Model S indiyə qədər istehsal olunan və qiyməti 71.500 min dollardan başlayır. Maksimum qiyməti isə 109.500 min dollardır. Avtomobilin baza modeli hər doldurulmada minimum 950 kilometr məsafə gedir. Elit modeli isə 1460 kilometr. Əksər dərəcədə kənaətli olmaqdan başqa avtomobilin həm də böyük gücü var. Bu gün bazarda olan 4 qapılı model yalnız elektrikdən güc almaqla demək olar ki, səssiz işləyir. Model X. Model X Tesla'nın yaratdığı üçüncü avtomobil modelidir və Model S-in bazarında yaradılıb. Model X tam ölçülü SUV versiyasıdır və 2012-ci ilin fevralında təqdim edilib. Avtomobilin istehsalına 2014-cü ildə başlanıb və 2015-də satışa çıxarılıb. Elon Musk public anonsuna görə 12 ayı əvvəl satışa çıxmalı idi və bu gecikmə çox polim maynklara səbəb olmuşdur. Model X-i almaq üçün əvvəlcədən təxminən 30 milyon ədəd ödəniş edilmişdi. Müqayisə etsəy Model S3 bu rəqəm 12000 olub. Sifarişlərin sayının belə bir olması əla idi, lakin bu növbətdən gəlməyi üçün istehsalda dəyişikliklər etmək lazım idi. Bu da öz növbəsində avtomobilin satışa çıxarılması tarixini gecikdirirdi. Bu modelin xüsiyyəti Maskanın Ulduz Müharibələri filmindəki Millennium Falcon-dan götürdüyü Falcon qaplarıdır. İç satışa çıxarılan avtomobillərin qiyməti baza versiyası üçün 80.000 dollar idi və elit versiyada 140.000 dollara qədər yüksəlirdi. Model X-in satışları inanılmaz səviyyədə yüksək idi. 2016-cı ildə Norveçdə elektrik avtomobillərini duru yaracaqla işləyən avtomobillərdən çox satan ölkə ən çox satılan elektrik avtomobili olmuşdu. Model X Tesla-nın əvvəlcə avtomobilləri haqqında oxuduğumuzdan bildiyiniz kimi, onlar ucuz başa gəlməyəcək və cəmiyyətin böyük hissəsi üçün həyati vacib seçim deyillər. Lakin Musk'un məqsədi elektrik avtomobillərini normaya çevirmək və bərpa olunan enerji vasitələrindən istifadə etməklə onları dünyada ən çox eşləndirilən nəqliyyat vasitəsi etməkdir. Bu mərhələdə Tesla dünyada ən böyük akkumulyator batareyası zavodu yaradır. Bu zavodun niyyəti da çə bütün başqa zavodların birlikdə 1 bir ildə istehsal etdiyinə çox batareya istehsal edir. İndi Tesla-nın ildə 500 milyondan artıq avtomobil istehsal etmək gücü var. Belə imkanla Musk model 3-ü satışa çıxardıqlarını elan edir və ictimaiyyət onun niyyəti aydın olur. Model 3 baza variantının qiyməti 35 min dollar olan sedan tipli avtomobildir. Hələ hazırda ona əvəz edən sifariş etməkli almaq olar. Herçant avtomobil Autobuşdakı alıcılara 2017-ci ilin sonunda, başqa ölkələrdəki alıcılara isə 2018-ci ildə göndəriləcək. Muskun dediyinə görə bu model dünyanın ən təhliksəz avtomobilləri sırasında olacaq və bütün komponentlərin təhliksəzlik reytinqi 5 ulduz olacaq. Bir dəfə elektrik doldurulmaqla 350 kilometr yol getmək mümkün olacaq. Lakin Bunda xeyli uzun məsafə getməsi üçün layihə mərhələsində işləri var. Təqdimat və rəsmində Musk deyib ki, siz 35 min dollara bundan yaxşı avtomobil ala bilməzsiniz. Heç bir seçim yoxdur. Nəhayət, elektriklə işləyən avtomobil bütün dünya üçün münasib qiymətə kütləvi istehsala buraxılır. Elon Musk və Tesla Motors elektrik avtomobillərinin bütün dünyada adi normaya çevrilməsi üçün infrastrukturdur. Böyük maliyyə yatırımları qoyulur. Model 3 indi yalnız ənəl satan deyil, həm də ən təhlükəsiz və ən müasir kompüter sistemi ilə täçsiz edilmiş avtomobil olmağa doğru irəlilədir. O, avtomatik idarəetmə vədanlığı ilə təçsiz edilir və hətta baza versiyası da çox güclüdür. Saatda 100 kilometr sürətini 6 saniyəyə alır. Lakin Musk vəd edir ki, avtomobilin elit versiyaları bundan çox sürətli olacaq. Posta mobilə əvvəlcədən 1500 dollar ödəməklə onlayn sifariş etmək olar. Onun təqdimatından bir həftə sonra Tesla 373 milyon sifariş qəbul etdi. Və bu günün ən populyar avtomobili olmaqla ona milyardlarla gəlir gətirir. Doldurulma və baxım. Elektrik avtomobillərinin birinci yeri onların batareyalarının doldurulması və baxımıdır. Tesla-nın ilkin vaxtlarında onların çox müştərilər həmin problemdə qarşılaşırdılar. Lakin bu gün Elon Musk və Tesla dünya batareyalarının doldurulması stansiyasını qurmaq üçün böyük investisiyalar qoyublar. Hal-hazırda dünyada avtomobili 1 saatdan tez doldura bilən 3500 Tesla stansiyası var. Bundan əlavə 3500-dən artıq iç test stansiyaları var ki, restoran və otel kimi yerlərdə qoyulublar. Model üçün təqdimat mərasimində mask deyib çey nəvəti 10 çay ərzində böyük və tez dolduran stansiyalara sayı 2 dəfə, kiçik məntəqə stansiyalarının sayı isə 4 dəfə artıracaqlar. Bundan başqa, hazırda dünyada 250-dən çox Tesla Dealership şəbəkəsinin məntəqələri var. Bu da o deməkdir ki, siz Şimali Amerika, Avropa və Asiya, Sakit Okean regionlarının çox yerlərində Teslanı ala bilər və heç bir çətinlik çəkmədən onu servisə göstərə bilərsiniz. Tesla şirkətinin populyarlığı və dəyəri artdıqca dillər məntəqələrindən də sayı böyük sürətlə artır. Batereyanı doldurmağın üçüncü variantı da mümkündür. O, evdə doldurulma avadanlığının quraşdırılmasıdır. Bu aparata adi elektrik monitoru yerinə quraşdıra bilər və bir gecəyə maşını tamamilə doldura bilərsiniz. Tesla bir avadanlığın quraşdırılma qiymətinin 500-5000 dollar arasında ola biləcəyini deyir və bu müştərinin yaşadığı yerdən eləcə də onun evinin elektrik şəbəkəsindən xüsusiyyətlərindən asılıdır. Batereyanın tam doldurulması xərci avtomobilin baxının baxının benzinlə doldurulması xərcindən çox aşağıdır. Bu da avadanlığın evdə quraşdırılması xərcinə tez bir zamanda çıxarır. Tesla'nın lehinə olan motivasiyası Tesla sadəcə avtomobil şirkəti olmaqdan daha böyükdür və məqsədi də sadəcə mənfəət əldə etməyi ötüb keçir. Elon Musk dayanaglay nəşrən belə təbliğat çıxırdı və o, model üçün təqdimatındakı nitqində Tesla Motorsun niyə yaradılması məsələsinə aydınlıq gətirirdi. Elon karbon dioksidin ətraf mühitə yayılması ilə bağlı bəzi faktları və rəqəmləri səsləndirdi və son bir neçə ildə bunun necə belə sürətlə artdığını qrafik şəkildə göstərdi. Bu rəy gedişlə biz təzəliklə ətraf mühitin bərpa oluna bilməyəcək şəkildə korlanmasına səbəbkar olacaq və sonunda yenəcə kressusları ilə də çox uzağa gedə bilməyəcəyik. Tesla Motors şirkəti elektrik avtomobillərinin bütün dünyada norma kimi qəbul edilməsini istəyir və özünə infrastrukturu və istehsala qoyduğu böyük investisiyalarla bunu sürətlə reallaşdırır. Hələ-gənc şirkət olan Tesla Elektrik avtomobillərini getdikcə -cid daha ucuz qiymətə istehsal edir. Oby bir tərəfdən də ən az zamanda batareya doldurulması infrastrukturunu inkişaf ettirər və texnologiyanı kamiləşdirir. Bütün bunları nəzərə almaqla, Allan Mas Keyfin 10 illikdə Tesla Motorsun dəyərinin 30 dəfədən artıq böyüyəcəyini proqnoz edir. Raygapet və şirkətin effektiv Tesla Motors rəqibsiz deyil, lakin bu elan maskını rahat edəcək bir faktorda deyil. 2014-cü ildə cəsarətlə addıma ataraq Tesla-nın quruculuq planlarını əslində bunu xoş niyyətlə istifadə etmək istəyən hər kəs üçün public açıq elan edib. Rəqiblər onun dizayn patentlərini birbaşa keçirə bilməzlər, amma eyni texnologiya əsasında öz modellərini yarada bilərlər. Adam onun öz məqsədinə sadiqliyini göstərdi və dəyərlən mediyasının verdiyi yüksək qiymət aldı. Bu da öz növbəsində Tesla-nın ictimai çəkisinə daha da artırdı. Bu gün bazarda bir neçə başqa elektrik avtomobilləri var. Məsələn, Chevrolet Volt və ən məşhuru Nissan Leaf. Tesla həm də Mercedes-Benz və Toyota şirkətləri ilə əməkdaşlıq edib və onların öz elektrik avtomobillərinin yaradılmasında yardım göstərdi. Elektrik avtomobillərinə meylindikcə artdığı daha aydın olur və gələcəkdə yaxın illərdə daha çox rəqib və tərəfdaş meydana çıxacaq. Rəqabətə baxmayaraq Tesla bu segmentin lideridir. Elon Muskun etirafı istəyi və inadı Tesla-nın elektrik avtomobilləri bazarının böyük hissəsinin sahibi və vəqeyinə çıxardı. Bütün dünyada batareyə doldurulması stansiyalarına qoyduqları böyük investisiyalar da müştərilərin onları seçməsini asanlaşdırır. Şirkət son illərdə fəvqqaradə dərəcədə böyüyüb. Bu kitabı yazarkən onun cari dəyəri 25 milyard dollar idi. 3-cü seriyalı maliyyələşdirmə raundunun şirkətin ventur kapitalı vasitəsilə maliyyələşdirən ilk əhəmiyyətli maliyyələşdirmə raundudur. Bu maliyyələşdirmə əvəzində investorlara imtiyazlı səhmlər verilməsi ilə təsdiqlənir. Hyperloop On beşdə tələbə olarkən Musk-a özünə sual verir. Onun həyatı müddətində dünyanı dəyişəcək hansı üç texnologiya var? Və sonra da həmin sahələrin hər birinə öz izini qoymaq üçün çalışmaya başlayıb. Əgər insanlar bir neçə ildir onun yaratdığı avtomobilləri sürürlərsə, nə isə almaq üçün onun peşləri vasitəsilə PayPal sistemlərindən istifadə edirlərsə, onda demək olar ki, o öz məqsədlərinə çatıb. Lakin bu o demək deyil ki, O işdən əl çəkməyə hazırlaşır. Çünki onun mümkün olan ən yaxşı gələcəyini təmin etmək planları var. Hyperloop İtmad. İtimlanç özü əldəmas Kaliforniya ştatından Los Anjeles və San Fransisko şəhərləri arasında hərəkət edəcək sürətli dəmir yolu sisteminə aid təkliflərin təqdimatını getmişdi. O üzərində çoxlu mühəndislərin illərlə işlədiyi sistemlərin sürətlə belə olacağını düşünmürdü. Olera də daha yaxşı bir sistem yaratmaq qərarına gəldi. Buna nail olmaq üçün özünün elektrik avtomobil şirkətindəki bütün mühəndisləri və onunla işləyən bütün kosmos mütəxəssislərini bir yerə yığaraq indi Hyperloop adlanan planı hazırlamağa başladı. Hyperloop kapsulun içərisindən uzaq məsafələrə hava yastıqları ilə üzərlə əl saatda 1000 kilometr sürətlə getmək layihəsidir. Hyperloop on və onun qanqurugullarının texniki dizgilərinin hazırlanması təxminən 1 il seçdi. Hazır olan kimi, Mask onları açıq resurs əyarlan edib onlayn rejimdə hamının istifadəsinə qoydu. Ardancada SpaceX-in sponsorluğu ilə Hyperloop sistemində istifadə ediləcək ən yaxşı kapsul dizaynı üçün müsabiqə yelan etdi. Bu müsabiqə hələ də davam etməkdədir və müxtəlif ölkələrdən olan texniki komandalar SpaceX in Mars səyahəti olaraq bu müsabiqə üçün qurdulduğu sınaq trekində öz kapsullarını test edib bir-birinə qarşı yarışırlar. Qaliblər 2016-cı ilin sonunda layihələrin praktiki tətbiqinə əsasən seçiləcək və öz dizaynlarını SpaceX-in vasitəsilə təkmilləşdirmə imkanını qazanacaqlar. Hyperloop şirkətlərim. Hyperloop ideyasını təqdim etdiyi zaman Musk təklif olunan sətiorları açıq şəkildə internetə qoymuş və digərlərini bu layihəyə də iştirakə həvəsləndirmişdi. Nə qədər bu layihə üzərində işləmək üçün bir neçə şirkət təsis edilsə də, onlardan yalnız biri konkret olaraq nağd qayd mexanizminə qurmağa başlamışdır. Bu, Los Angeles şəhərində yerləşən Hyperloop One şirkətidir. Hyperloop One-ın artıq rəsmi internet saytı da var. Hyperloop try1.com Saytda onlar Hyperloop-u belə təsvir edirlər. Hyperloop insanları və yükləri təyyarə sürəti ilə avtobus bileti qiymətində daşımaq üçün yeni vəsaitdir. Tələbatə əsasən enerji qənaət edən və təhlükəsiz xidmətdir. Düşünürəm, eşəy sürətli internet kimi nən platformasıdır. O, həqiqətən də gələcəkdə olacaq nəqliyyatın çox cəlbedici təsvirini yaradır. Hyperloop One 2014-cü ildə yaradılıb, indiyə qədər 160 milyon dollar investor kapitalı toplayıb. Birlikdə işləyib nəqliyyat sistemini bazara çıxarmağa çalışır. 200 nəfər mühəndis və texniki heyəti ilə qer oldu. Hyperloop One ilk müəyyən sınağına 2016-cı ilin mayında keçirib və tam təchizatlı sistemin testi isə 2017-ci ildə keçirmək planlaşdırılır. Hal-hazırda 5 müxtəlif ölkədə 2020-ci ildə yük daşımaları, 2021-ci ildə isə sərhədin daşımalarını həyata keçirmək üçün yollar səkməkdədir. Bu Elon Musk-ın şirkəti deyil, lakin layihənin ideyası və ilkin planlara görə şirkət ona minnətdarlıq edə bilər. Bu da Musk-ın motivasiyasının yalnız mənfəət olmadığını, məqsəd və planlarının ümumiyyətlə bütün bəşəriyyətə yönəldiyinə dair bir misaldır. Hyperloop necə işləyəcək? Nəzərə alaraq Hyperloop vaqon kapsulları vakumun köməyi ilə bütün polad boru tunelinin içində hərəkət edəcək. Vakum müəyyən hava təzyiqi göstərəcək kapsulu 0.5 1.33 mm hava qatığı arasında sürdürəcək. Yəni kapsul heç vaq polad borudan əzilməyəcək. Bu dizayn kapsulun boruda ağlısıılmaz yüksək sürətlə hərəkətinə və eyni zamanda poriyatsa pulmaq təcrübəsinə istisna edəcəkdir. Hyperloopun necə işlədiyə haqqında şirkətlər müxtəlif texnologiyalar təklif etmişdir. Lakin Hyperloop One şirkətinin yanaşması maglet üsulundan istifadə etməkdir. Və bu üsul maqnitlərdən istifadə etməklə kapsulu sabit vəziyyətdə saxlamağı nəzərdə tutur. Bu şaybanın hava qopge istovun üstündən uçmasına və sürüşməsinə bənzər effekt yaradacaq. Bizan konsepsiyasında yalnız sərnişin daşıyan kapsulların diametri 2.2 metrdir və əyilmə sürətinin saatda 760 mil 120 km olacağı nəzərdə tutulmuşdur. Bu konsepsiyada təklif olunan ilkin sürətlənmə və və yavaşlama sürəti sərnişin təyyarəsinin sürətlənmə və enerjiyə yavaşlama sürətindən 2 dəfə yüksəkdir. Bu harada görəcək? Əvvəllər məskən təklif etdik Hyperloop yolu Losanjes regionu ilə São Francisco Bay regionu arasında idi. Lakin hal-hazırda aktiv rejimdə layihələndirilən yollar başqa xariciindədir. Bəlkə ehtimallar ilç beynəlxalq Hyperloop yolu Helsinki və Stockholm arasında olacaq və Ölü dənizinin altından keçəcədir. Səyahətin cəmi 30 dəqiqə çəkəcəyi təxmin edilir. Hyperloop Plan həncinin Dubayda yalnız yük daşımaclığı üçün nəzərdə tutulan yol qurulmasını mümkünlüyünü araşdırır. Eləcə də Rusiya və Çin-in müxtəlif yerlərində sərnişin yolları üzərində işləməkdədir. Əlavə olaraq, Melbourne və Sydney şəhərləri arasında Hyperloop yolunun çəkilməsi də təklif olunmuşdur. Buna səbəb da əfətmə vilya Ortezisdə 9 saat götürmür. Lakin Hyperloop pan sayət müddətini 55 dəqiqəyə qədər azalda biləcəyinə təxmin edir. Başqa şirkətlər Avropada axmında yollar təklif etmişdir. Məsələn, Paris və Amsterdam arasında və ya Polşadan bir başqandan ağrı başına. Lakin bu şirkətlər həmin yolların qurulmasına hələ başlanmayıb. Xərzar və vaxt qrafiki Layihənin həyata keçirilməsi dəqiq olaraq hansı məbləğə başa gələcəyi hələ ki məlum deyilmir. Buna baxmayaraq, Hyperloop Van Helsinki və Stockom arasındakı yolu çəkmək üçün 19 milyard avro, hal-hazırda təxminən 20 milyard AB dolları tələb olunduğuna təxmin edilir. Yalnız yük daşıyan ilk Hyperloop-un 2020-ci ildə istifadəyə veriləcəyi gözlənir. Lakin onun yeri dəqiqləşdirilməmişdir. Sanfinor etenial 2021-ci ildə istifadəyə verildiləcək. Lakin bu sohne texnologiyalarda olduğu kimi Tesla Motorsun təcrübəsinə əsasən inşaatın vaxt qrafiki gözləniləndən daha uzun ola bilər. Buna baxmayaraq, əminliklə demək olar ki, növbəti 10 il ərzində dünyada çox sayda Hyperloop fəaliyyət göstərəcəkdir amma onlardan istifadə qiyməti, yekun dizaynın xüsusiyyətləri və ya sadəcə olaraq onların nə qədər sürətli olacağına barədə heç ali çox şey bilinmir. Həmçinin həm Elon Musk, həm də Hyperloop 1 bildirmişdir ki, biz Hyperloop-u yalnız bərpa olan enerji mənbələrindən istifadə etməklə işləyəcəyinə əmin ola bilərik. Okay. 2015-ci ildə Musk daha bir təşəbbüsünü açıqladı. Bu dəfə qeyri-kommersiya təşkilatı formasında təsis edilən bu işə daxil olan bütün iştirakçılar üçün təhlükəsizlik və faydana təmin edəcək Süni İntellekt təşkilatını. Musk konkret olaraq elə bir Süni İntellekt təşkilatı qurmaq istədiyini bəyan etdi ki, həmin təşkilat potensial olan Süni İntellektli cütlərin əleyhinə süni istifadə etmək istəyən böyük korporasiya və hökumətlərə qarşı qursun. Musk bu təşəbbüsündə tək deyil və Steven Hawking tədaxül olmaqla tanınmış elm adamları da onunla həmrəy olduqlarını bildirə bilər. Onlar inanırlar ki, süni intellektin bəşəriyyətin uzun zaman perspektivində yaşama qabiliyyəti olması ziddinə tətbiq potensialı onu dünya üçün real təhlükəyə çevirir. Ona görə OpenAI mövcuddur ki, süni intellekt bəşəriyətə faydə gətirsin, onu darmadağın etməsin. Onunla Onun bağlı olan bir çox texnologiya ixtirarlar kimi OpenAI-nə gördüyü işlər açıq mənbələrdə azad -az şəkildə onlayn əlçatan olacaq. Moskva layihənin həmsahididir. Və təsadüfən ən çox qorxuduqları şeyin ortaya çıxmaması üçün təşkilatın ehtiyatlı addımlayıb irəli getmələ olduğundan yaxşı xəbərdardır. O inanır ki, qaranlıq yekin ola biləcək nəticəyə qarşı ən yaxşı hazırlıq yolu insanlara yaxın gələcəkdə nəyin baş verə biləcəyini bilirib, onları hazırlamaqdır. Musk Future qədər və asan əldə edilə bilən informasiya və proqramları çatdırmalı var Mnd deyir ki, hər adamın lazım olan anda özünə müdafiə alətləri olsun. Musk bu təşkilatın əvvəl axırı öz yaradıcılarının intellektindən daha eşək bir intellekt ortaqoyaçağanın üşnür. Lakin bunun tezliklə, yaxın 30 ildən tez olmayacağını deyir. Layihə maliyyələşdirilib və fəaliyyətə hazırdır. Belə ki, dünyanın hər yerindəki adamlar artıq 1 milyarddan artıq pul veriblər ki, təşkilatın xəzinəsi onun gələcək illərdəki fəaliyyətini təmin edə bilsin. Sənin intellekt tələli maskın ram etmədiyi sahədir. Və bu dəfə çətin kimsə təqlar ki, onun obur qazanacağını əlehlən mərcişirsə. Əksinə, onun layihəsini qorxuna bölüşsən, əksəriyyətin dəstəyini və investisiyasını alır. OpenAI-nin həmsədirləri hal-hazırda Elon Musk və Sam Altmandır. Həmsədirlər dünyanın səviyyəli ekspert komandası toplayıblar və onların çox işləri haqqında susulmur. Onlar ozan mündəssisə və gələcək o nəqliklərə qədər davam eləcək oyun oynayırlar. Təsisçilər publik olaraq bəyan ediblər ki, süni intellektin gözlənilməz tarixçəsi olduğu üçün insan səviyyəli AI-nin nə zaman yaradılacağı haqqında proqnoz vermək çətindir. Latin ollar ailəni inçəf etdirmək üçün bütün bilik və bazarıqlarını sərf edirlər və etikaya uyğun hərəkət etdikləri haqqında əminlik yaradırlar. Onların publikaya olan etdikləri məqsədləri budur. Hama üçün faydalı olan nəticələri öz maraqlarından eşidən tutan qabaqcıl araşdırma yenə tuturuq. Open AI epçə onların məqsədlərinə çatmaq üçün müxtəlif qurumlardan olan hər kəslə həvəslə əməkdaşlıq edəcəklər. Yeni bir təşkilat olaraq Hellesi və onun müasir inkişafı haqqında çıx informasiya çıxlanmıblar. Onların da açıqladığı informasiya bu blog vasitəsi ilə yayılır: openai.com/blog. SolarCity. SolarCity Edmonds. SolarCity korporasiyası enerji xidmətləri göstərən Amerika şirkətidir. Baş qərargahı Kaliforniyada yerləşir. Keçitin Lestər deyə əsas xidmətləri Birləşmiş Ştatlar ərazisində günəş və başqa daimiqlı enerji sistemlərini işləyib hazırlamaq, satmaq, maliyyələşdirmək və quraşdırmaqdır. SolarCitynin idarə heyətinin sədridir Elon Muskdur. Tesla və SpaceX layihələrindən qoyduğu yatırımlardan göründüyü kimi, Musk Key Kerasi və onun əhalisi ilə davamlı inkişafında maraqlı olan insandır. SolarCity ilkin alaraq həkimin 6-cı ildəki Elon Muskun közenlərin Hinton Rive və Peter Rive tərəfindən təsis edilib. İndi Elon Solar City-nin ən böyük səhmdarıdır və hal-hazırda onun Solar City şirkətini 2.6 milyard dollara alması prosesi davam edir. Musk bu şirkəti birləşdirmə və Tesla elektrik avtomobilləri batareyalarını tam şəkildə onun müştərilərinin evlərində quraşdırılmış günəş panelləri vasitəsilə yüklənməsi üzərində düşünür. Onun məqsədi dünyanın yeganə şağule inteqrə edilmiş, kəsilmən və təmiz enerji təklif edən şirkətənə yaratmandır. Məşlərnər öz evlərinin damında quraşdırılmış solar sit panelləri vasitəsilə günəş enerjisini alıb onu təhsibat ariyasında saxlayacaqlar və sonra da bu enerjini öz evləri və ya avtomobillərində istifadə edəcəklər. Bu adamlara imkan verəcək ki, əslində şəbəkədən ayrılsınlar və bunu da kəkpe şirkətə nömə ilə etsənər. Bunun dəqiq olaraq plana uyğun olub-olmayacağına gələcək göstərər. Çünki son qərar Tesla-nın idarə heyəti üzlərindən gəlir. Bu məsələ ətrafında səhmdarların təzyiqindən yaranan bir az tərəddüd var. Bəzi səhmdarlar və media adamları təklif olunan əqidi yaxşı hesab etmirlər. Sallar ST hal-hazırda mənfəət qazanmır və səhmlərinin qiyməti əhəmiyyətli dərəcədə aşağı düşüb. Vaipunola da şirkətin bazar dəyəri Elon olunmuş. 2.3 milyard satış qiymətindən xeyli aşağıdır. Bu əqdin öz riski təbiiçi var, lakin Elon Musk riski eləməklə təzə adam deyil. Əvvəllər Tesla Motors iflası qırmağa yaxın idi, lakin böyük risk böyük gənclə bağlı olur. Amerikaya yaxın önəmliliklər də günəş enerjisinə tələbat artmaqda davam etsə, Elon Musk Tesla və SolarCity gizli mövqey qazanır, bazarın şəhər payına sahib olacaqlar. Effektivlik. Yaradıldığı 2006-cı ildən indiyə qədər Solar Cities of nəhəng dərəcədə böyüyüb. 2007-ci illəçi birinci tam fəaliyyət ilindən başlayaraq hər il Kaliforniyanın yaşayış evlərinə günəş enerjisi panelləri quraşdırmaqda birinciliyi iddia edə bilib. 2013-cü ildə də birincilik qazanıb. Bu dəfə bütün Birləşmiş Ştatlar üzrə 2010-cu ildə öz rəqibləri Promont Solar şirkətini 20 milyon dolları alıblar. Sonra 2014-cü ildə onlar səriklərçi 2 il milyon dollarlıq istiqraz buraxdılar. 2016-cı ilin martında SpaceX onların 90 milyon dollarlıq səhmlərini alıb. Bazar həcmi və dəyəri başlanğıcdan inanılmaz sürətlə artırır və il almazdığını sözlərnə yerə Onun şirkətə almaq üzrə təklifi təxminən 2.6 milyard dollardır. Hərçənd bu qiymətin çox yüksək olması haqqında mübahisələr gedir. Böyük dəyəri və bazarda dominantlığına baxmayaraq, SolarCity bu gün mənfəətli işləmir və diqqətini böyüməyə verib. Bu, Elonun əvvəllər Tesla-da göstərdiyi taktikanın eynisidir və riskli olsa da hələlik özünə doğrudur. 2016-cı ilin avqustunda SolarCity Musk-ın 2.6 milyardlıq təklifini qəbul edib və 2016-cı ilin sonunda bu birləşmənin alınacağı gözlənilir. Elon-un təklifə tarixinə onun SolarCity-dəki pay səhmlərinin 22 faizidir. Və o, endi səhmdardır. Elon Musk Tesla Motors təhti üçün və burada da SolarCity-nin iki sahibi şirkətdən əldə ildə 1 dollar maaş alırlar. Onların da bağçılarının da Elonun bağçalarına çox yaxın olduğu görünür. Və diqqəti yalnız böyəməyin və mümkün qədər çox evlərin günəş enerjisindən istifadə üzərinə yönləndirir. Məhsullar və xidmətlər. Solar City hal-hazırda bir sıra məhsul və xidmətlər təklif edir. Ev sahiblərinə günəş enerjisi avadanlıqlarını icarəyə verirlər və bununla da karbon xərcləri aşağı endirməyə imkan yaradırlar. Köməkçi xidmətlər də təklif edirlər və eBay kimi bəzi böyük şirkətlərə günəş enerjisi panellərini quraşdırırlar. Son vaxtlarda Walmart, Intel və hətta AQŞ Müdafiə Nazirliyi ilə də işləyiblər. Bundan başqa, elektrik avtomobilləri üçün batareya doldurucuları da istehsal edirlər və məqsədləri budur ki, San Fransisko ilə Losanxeles arasındakı 101-ci magistralda hərəkət edən Tesla elektromobillərinin batareyalarını pulsuz doldursunlar. Bu doldurdular eksklüziv olaraq Tesla-ya deyil. Elektriklə işləyən avtomobillərin çatına bu xidməti göstərir. Şirkətin planlarına layihə çərçivəsində özəlləşmiş hərbi C evləri izması üçün bütün alışı ərazisində 1 milyard dollarlık günəş enerjisi qurğuları quraşdarmaq öhdəliyi də daxildir. Əgər həyata keçsəl bu Amerika tarfında yaşayış evlərini günəş enerjisi ilə təchiz etmək üzrə ən böyük layihə olacaq. Ələmlə maskan başqa biznesləri və investisiyaları kimi Solar City-də isə diqqətini sadəcə mənfəət və zərrərə deyil, başqa hədəfə yönəltib. Onların hədəfi yenəş enerjisinə hamı üçün mümkün yollar geniş şəkildə ərsətana etməkdir. Ona görə də bu gün infrastruktur qıtlığı və texnologiyanı başa gətirməyin xərci ilə inşa olması mütləq işləməyi çətinləşdirir. Gəlinəcək Elon Muskun və Solar Citynin yaxın illər üçün çox böyük planları var. Tesla Motorsla birlikdə Solar City 2017-ci ildə işə başlayacaq gigafaktoriya yaradıb. Bu dünyada batareya istehsal edən ən böyük zavoddur və orada Powerwall adlı enerji saxlayan qurğu istehsal ediləcək. Powerwall günəş enerjisini saxlayır və hal-hazırda Kaliforniyada bir sıra evlərdə də sınaqdan keçirilir. Bu hazırlarda Solar City evlərinin damında günəş enerjisi panellərini quraşdırmaq üçün texnologiyalar hazırlanır. Onların patentləşdirilmiş texnologiyaları quraşdırma xərclərini və vaxtını əhəmiyyətli dərəcədə azaltmağa imkan verir. Quraşdırmanın özüyə isə çox asanlaşdırır. Bu sistemdə panellər seriyası bir-birinə keçir və ənənəvi üsulla olduğu kimi dam örtüyünə atlıq profil zoqları bəkitməyə ehtiyac qalmır. Nəhayət, daim örtüyünə tamamilə günəş panellərindən düzəltmək layihəsi üzərində də iş gedir. Elon Musk bu planı 2016-cı ilin avqustında elan edib və əgər bu plan uğurla başa çatsa, onda bu ev təsərrüfatlarına imkan verəcək ki, enerji olan tələbatlarını tamamilə günəş enerjisi hesabına ödəsinlər. Onda adamlar əlavə enerjini Powerwall batareyasında saxlaya biləcək və Tesla elektromobillərini də hər hansı məmmədən doldura biləcəklər. Hələ Tesla-nın birləşməsi prosesi başa çatmayıb. Lakin Elon Musk Tesla və SolarCity-nin sadəcə majoritar səhmdarı deyil. Tesla Motors vasitəsilə öz böyük majoritar səhmdarı olacaq. Bu iki şirkət öz texnologiyalarını tamamilə inteqrasiya edib istehsal xərclərini azaldacaq və müştərilər üçün ucuz qiymətə günəş enerjisi ilə təchizə keçəcəklər. Bəli, Elon Muskun yaxın illərdə Musk yaratdığı infrastrukturlar, günəş enerjisi istehsalı, ənənəvi enerji istehsalı metodları ilə müqayisədə maliyyə baxımından daha həyatqabiliyyətli və sərfağalı olacaq. Elonun investisiyaları. Elon öz karyerasında çoxlu müxtəlif investisiya qoyuluşları idi. Bu hesablarda keçən illər ərzində onun investisiya qoyduğu həm uğurlu, həm də uğursuz müxtəlif layihələri haqqında məlumatı sizinlə bölüşəcəyik. Zip 2 Maskanın ən birinci şirkəti Zip 2 olub. Bu şirkət haqqında əvvəlki fasılda danışmışdıq. Lakin əslində Zip 2 internetin ilk sarı kitabçası idi və kifayət qədər böyük uğur kimi qiymətləndirilə bilər. Masko şirkəti 1999-cu ildə Compact şirkətinə 307 milyon dollara satdı. Va tarixdə bu internet şirkəti üçün ödənilən ən böyük məbləğ idi. Musk öz şirkətini çox kiçik şəxsi kapitalla başlamışdı və şirkəti satanda ona düşən pay 7% oldu. Səncə o, kenar maliyyələşdırma tapmağa məcbur idi. Baxsan, o bu şirkətin potensialına nisbətən baş verənlərin iflasa uğramaq olduğunu deyir. Gəlin baxmağa, 28 yaşında şirkətin satışından payına düşən 22 milyon dollar növbəti investisiyaları həyata keçirməyə imkan verdi. X.com. Bu şirkəti də əvvəllər də müzakirə etmişik. Musk hep içindən satışından aldığı poldan 10 milyon dollar ayırıb onlayn xidməti olan X.com-a yatırır. Sonda X.com əziz rəqib olan Confinity şirkəti ilə birləşir və sonra da adı leadership paypallar olur. Muskla biznes partnyorları arasında ixtilaf yaranır və sonundə onu idarə heyətindən çıxarırlar. Lakin bu Elon üçün heç də pis nəticələnmir, çünki PayPal 2002-ci ildə eBay şirkətinə 1.5 milyard dollara satılır. Musk etsə majoritar səhmdar deyildi, amma hər halda bu satışdan 100 milyon dollardan artıq gəlir əldə edir. Onun 10 milyonluq ilkin investisiyası ilə müqayisədə böyük mənfəət idi. Bu kanalın indiki kimi tanınmış investor olmasında böyük rol oynayır və gələcək şirkətlərini özü maliyyələşdirməyə imkanını verir. El öyrdüyüm korporasiyasın. InnoNano-nun üzvünün, InnoDrive EverPrime adlı şirkətin həm təsisçisi idim. Bu şirkət ki, kiçik şirkətlər üçün disk toplara antivirus qoyulması və ya zənin qorunması kimi xidmətlər göstərirdi. Yeniyetmə vaxtlarında Elonla Lindon yaxın olmayıblar. Əslində onları ilk dəfə Kaliforniyada görüşəndə artıq yaşlı idilər. Culleno ona belə təsvir edir. Castashoym ən böyük insanlardan biridir. Yalnız yaxşı biznes partnyoru olduğu üçün yox, həm də fenomenal dost olduğu üçün. Onlar biznesdə bir-birinə tamamilə uyğun geldiklərini anlayırdı. Thomas Kalepalda olarkən Emerderime 4-cü raundunda investisiya qoydu. Bu müəssisə quruluşundan təxminən 10 il sonra 2007-ci ildə Veridream açıqlanmayan qiymətə D şirkətinə satılır. Közenlər gələcək layihələrdə birlikdə işləmək qərarına gəlirlər və bunun ən diqqətəlayiq nümunəsi Solar City olur. SpaceX 2002-ci ildə Elon Musk SpaceX trumtanından Space Exploration Technologies şirkətini yaradır. Elon Muskın Marsa bulay yer kürəsinin tarixində olacaq ən vacib hadisələrdən biridir. Bu onun ən dəyərli şirkəti kimi görünür və əslində də belə olduğu məlum olur. SpaceX-in məqsədi kosmik raketləri daha münasib başa gələn etməyə və insanların planetar arası uçuşlarına imkan yaratmaqdır. SpaceX-in aspektləri, əleyhdarları və maliyyə çətinlikləri var. Lakin inkiçanlı SpaceX-in gələcəyi çox parlaq görünür. İcimin 16-cı ilin aprelində nəhəng addım ataraq Falcon raketinə buraxdı və mən mənzilində oturdum. Gələcək illərdə məhz bu raketlərlə insanları Marsa göndərib planeti məskunlaşdırma gəzimlədir. Əvvəlcə fəsillərdə müzakirə etdiyimiz kimi bu layihə böyük investisiya qoyuluşa tələb edirdi. Lakin Musk bəyan etdi ki, şirkəti yaratmağının ilkin səbəbi pul qazanmaq deyil. Musk fundu 2002-ci ildə Elon Qardaşı Kimbal ilə birlikdə Musk Fondunu yaradır. Fond dayanıqlı və bərpalanan enerji, kosmos təhsili və öxfün xəstəlikləri üzrə tədqiqatları dəstəkləmək üçün qrantlar ayırır. Tesla Motors. Musk 2004-cü ildə Tesla Motorsun maliyyələşdirilməsindən birinci raundu olaraq şirkətə investisiya qoyub. Şirkət 2003-cü ildə Martin Eberhard və Mark Tarpening tərəfindən təsis edilib. Envestige qurulduqdan sonra Musk da onlara qoşulub və direktorlar şurasının üzvü olur. O vaxtdan Elon Tesla Motors-un işlərini ciddi şəkildə yoxub. Hədəfi də elektrik avtomobillərini gələcəyə aparan bir yol etməkdir. 2008-ci ilin maliyyə böhranından sonra Elon Teslanın baş menecer olur və indiyə də hələ bu vəzifədə işləyir. Bu illər arasında Teslanın bir çox maliyyə problemləri olub. Mənə həncə məbləğlərlə investisiya tələb olunub. Like şirkət bu yaxınlarda özünün S modelinin sedanına əvvəlcədən sifariş qaydasında satmaqda rekord qoyub. Bir həftə ərzində 225 milyon satır. Model S-in qiyməti 35 min dollardan başlayır və avtomobillərin 2018-ci ildə göndəriləcəyi gözlənilir. Tesla Motorsun gələcəyi inanılmaz dərəcədə parlaq görünür. Musk bəyan edib ki, yaxın 10 illiklərdə şirkətin cari dəyərinin 30 qatfədən artıq böyüyəcəyinə inanır. Bir daha qeyd edək ki, bu investisiya yalnız maliyyə mənfəətə end etmək üçün qoyulmamışdı. Elektrik avtomobilləri Muskın yenilikçilikdən haqqında etirazla düşündüyü arzuları olmuşdur və Tesla bu arzunu gerçəyə çevirən bir şans idi. Sorry Pitch Technologiesun 2005-ci ildə Musk City Peşəkədə olan SolarTech Texnologiyası şirkətinin səhmlərinin kiçik hissəsini alpaizən alır. Bu investisiyanın arxasında duran İdeyanın hədəfi heç də məhsul mənfəət deyil. SpaceX-in çox space geniş və bahalı olan kosmik raketlər istehsalında bu şirkətlə birlikdə işləmək istəyi idi. SolarCity Bu kitabın əvvəlində qeyd edildi ki, Musk SolarCity-ə investisiya qoydu. Panaglica ekoloji təmiz texnologiyanın qızğın tərəfdarı olan bu şirkət təbiq olaraq Elonun investisiya obyektidir. Hal-hazırda Elon Musk şirkətin başçısı vəzifəsində fəaliyyət göstərir və kuzeni Elon Roybla birlikdə işləyir. Indiren Damask 22.2 faizlə şirkətin yeganə majoritar səhmdarıdır. Şirkətin Tesla Motorsla birləşməsi başa çatandan sonra isə Musk daha böyük hissəyə sahib olacaq. Şirkət üçün 0.6 milyard dollar alış qiyməti ilə birləşdirmək düşünülür. Və bu zaman Moscow şirkətçə səhmlərinin cari dəyəri 577 milyon dollar olacaq. mahalo.com. Mahalo.com suallar və cavablar saytıdır və onu ilk dəfə 2007-ci ildə Jason Kalakanis təsis edib. Saytın əsas fəaliyyəti adamların sualları və cavabları üzərində qurulub. Onun Google kimi axtarış saytlarından fərqli, adamların yazdığı populyar axtarış terminlərini izləmək və bu əsasda nəticə verməkdir. Elon B seriya maliyyələştirmə raundunda şirkətə investisiya qoyuluşudur. Şirkətin başqa əsas investorlarından biri Sequoia Capitaldır. Bu qrup Elon Muskun şirkətlərinə çoxsaylı investisiyalar qoyur. 2011-ci ildə Google öz alqoritminini dəyişəndə məhallə fəaliyyət səviyyəsində kəskin aşağı düşməsi mərhələsinə yaşadı. Bəzi işçilərinin 10%-nə azad etməli oldu. Proqramlaşdırma şirkəti olan Cistrixin dediyinə görə, Google-ın FT-yə dəyişikliklər məhallənin trafikini 75% aşağı endirmişdir. Bu vaxtdan şirkət öz strategiyasından dəyişib və əsasən necə etmək videoları və canlı sual-cavab əlaqələrinə fokuslanır. İndi ayrıca bir veb sayt deyil və insight.com saytının tərkib hissəsi kimi işləyir. Ülən şəxsən bu saytın içində iştirak edir və video proqram yaradaraq oxucularının suallarına cavab verir. Video proqram hələ 2014-cü ildə yaradılıb və ünvanlar pulsuz baxla bilər. Stripe. Stripe 2010-cu ildə yaradılıb və PayPal-ın əsas rəqibidir. PayPal.com-dakı ixtilaflardan sonra Elon Musk həvəslə bu şirkətə investisiya vurdu. Hal-hazırda şirkət onlayn tətbiqlər və live Facebook və Twitter kimi şirkətlərə ödəniş prosesləri xidmətini göstərir. Həm də çoxsaylı kiçik bizneslərin veb saytları ilə inteqrasiya edilib və Spotify, WordPress və başqa platformalarda adamlar üçün ödəniş göndərmək və almaq imkanı yaradır. Stripe sürətlə böyüyür və bu yaxınlarda dəyərin 5 milyard dollar olduğu qiymətləndirilib. Hələlik dəyəri 46 milyard dollar olan PayPal-a yaxınlaşmasa da çox sürətlə irəliləyir. Ümumiyyətlə daha funksional platforma çimə gəbələdilir. Maska özü PayPal sisteminə daha yüksək funksionallıq əlavə edilməlidir və həm də onun tarifləri çox yüksəkdir. Elon da artıq PayPal-da işləmir və təbii ki, bu dəyişiklikləri edə bilməz. Lakin eyni məqsədlər üzrə Stripe və Shift 4-ün ticari məsələlərini verə bilər. Stripe hazırda dünyanın 25 ölkəsində öz işini aparır və getdikcə bu rəqəm böyünüdür. Stripe-ı kənardan ümummə olaraq təxminən İçərisindən investisiya olub. Moskven şəxsi investisiyası haqqında heç bir məlumat açıqlanmır, lakin o səhmlərin bir hissəsinə sahibdir. 5 milyardlıq dəyəri və şirkətin getdikcə böyüdüyünə nəzərə alsaq, qətiyyətlə bunun oğulla investisiya olduğunu demək olar. Halkiond Molekullar. Halkon Molekullar 2008-ci ildə DNA-da çox böyük sayda genlə məlumatı aşkarə çıxarmaq məqsədi ilə təsis edilib. Şirkətin geniş hədəfləri və 100 dollardan da ucuz qiymətə insan genomunu analiz etmək xidmətini göstərmək planları var idi. Light Engine rəqabətin nəticəsi olaraq bu plan həyata keçmədi. 2012-ci ildə şirkət bağlandı və Elonun il ilk olursuz investisiyası oldu. Tesla AI mərkəzi Yenə Elon Musk'un yaradılması və inkişafı üçün Muskan maliyyələşdirdiyi 1 milyon dollar əslində investisiya yox, eyanə idi. Muzeyin adı Tesla Elin Mərkəzidir və Nyu York şəhərində yerləşir. Muzeyə 2014-cü ildə dahi alim və ixtiraçı Nikola Teslanın adı verilib. Elon Musk dünyada ən tez batareya dolduran stansiyanı muzeyin avtomobil dayanacağında quraşdırmaq planlaşdırır. Media Rios Maxcheny Intellect, intuitiyası olmasa da, Cheny Intellect şirkəti olan Vicarius AI İnvestisiya, Peskovcom baş meneceri Max Zuckenberglə birlikdə 40 milyon dollar investisiya qoyublar. Fərzətin layihələri qeyri-adi dərəcədə qapalı olub, lakin belə açıqlama vermişdilər ki, məqsədləri yeməyə və yatmağa ehtiyacı olmayan, insan kimi düşünə bilən kompüter yaratmaqdır. İlanın Ceni Intellect şirkətinin maliyyələşdirməsinin səbəbi də bu sahənin düzgün istiqamətdə inkişaf edib, dağıdıcı məqsədlər üçün yaradılıb inkişaf etdirilməsidir. Ana gerə də buna oxşar bir neçə şirkəti maliyyələşdirməklə barmağının bu sürətlə inkişaf edən sənayenin nəbzində saxlamaq istəyir. DeepMind Technologies. DeepMind Technologies şirkəti Elonu maliyyələşdirdiyi başqa bir Ceni Intellect şirkətidir. Şirkət 2011-ci ildə yaradılıb, lakin Google tərəfindən 2014-cü ildə alınaraq adı Google DeepMind qoyulub. Şirkətin məqsədi kompüterlə öyrənmə sistemini nevrobiologiya ilə birləşdirib, rizdan və universal kompüter alqoritmi almağıdır. Gələcək həyatınızdır. Elon Musk 2015-ci ildə investisiyadan daha çox iyanə olaraq Gələcək həyat İnstitutuna 10 milyon dollar vermişdir ənüstüsinin intellekt və texnologiyaların inchafi ilə bağlı yaranan risklərin öyrənilməsinə dəstək verir. Boyan Elon Musk-ın süni intellektin neqativ məqsədləri istifadə oluna biləcəyi ehtimalından nə qədər narahat olduğunu bir daha göstərir. Neurolegal. Neurolegal 2007-ci ildə yeni yaradılmış şirkətdir. Şirkət dünyada ilk prototip beyin monitoru olan iBrain-i işləyib hazırlayıb. Mask 2015-ci ildə şirkətin baş investoru olur. Hirkəndən texnologiyası dərman preparatlarının klinik sınaqlarının keçirilməsində, eləcə də nevroloji xəstələrə diaqnoz qoyulmasında və onların müalicə edilməsində vasitə kimi istifadə olunur. Neurovigil həm də NASA-ya onların astronautları beynəlxalq kosmik stansiyasında olarkən onların beyinini izləyib müşahidə edilməsinə kömək etmək istəyir. Bu, Elonun şirkətə olan marağının əsas səbəbi ola bilər. Century Ball Space X da tətbiq etdiyi texnologiyalarla uzaşacaq. Hyperloop. Kimi, Elon Musk texniki izləyicilərinə açıqlamamışdan və başqalarını da bu işə qoşmağa çağırmış etməmişdən öncə Hyperloop adlı bir sistemin yaradılmasını ideyasına yatırmaq edib. O 2013-cü ildə ilk dəfə Hyperloop ideyası ilə nəzər edib. Bu bununla sürətə saatda Raytheon kilometrdən yüşəy olan sürətlə dəmir yol sistemləri seriyasını yaratmaq istədiyini bildirib. Adamların öz dizayn planlarını təqdim etməsi, həm də SpaceX-in qruplarında sınaqdan keçilmək imkanı əldə etməsi üçün müsabiqə elan edib. Müsabiqədə bir neçə şirkət iştirak edir və hal-hazırda lider olanı Hyperloop baş şirkətidir. Bu nəqliyyat texnologiyasının 2020-ci ildə hazır olacağı və istifadə ediləcəyi gözlənir. OpenAI Başqa bir süni intellekt şirkəti OpenAI 2015-ci ildə təsis edilib. Musk o vaxt həm təsisçilərdən biri olub. Bu şirkət əsas diqqətini aparıcı alim və mütəxəssislərin tədqiqat əsərlərinin, blog postlarının, kodların və patentlərinin saxlandığı yer olmağa verir. OpenAI-nin məqsədi isə adamların süni intellekt sahəsində tərkibçiliyi və açıq işləməsinə şərait yaratmaqdır. Elon Musk bu yıla qədər şirkətə indiyə qədər cəlb etdiyi maliyyələştirmenin üzərindən 1 milyard dollar öz tələbəsini verib. Şirkət indiyə qədər çox şey yaratmayıb, lakin dekadın uzunmüddətli hədəfə yönləndirib. Əyahın 10 illiklərdə bu şahədə olan işləri nəzərdən qaçırmayacaq. Şey SpaceX həyat. Bunlar ərzində Elon Muskun şəxsiyyəti çox maraqlı olub. Layın medyanın diqqətində olan vağnin təzyiqə, maliyyələştirmə problemləri və işdəki stresslər adamın evdəki şəxsi həyatına da təsir edir. Həftədə 100+ saat işləyən adamın ailə həyatına necə zərər verə biləcəyi məlumdur. Elon Musk bir dəfə Kaitlin Olausa 6 il evli olub və bu izdivaqdan 6 oğlu da olub. Onların birinci uşağı Nevada Alexander Musk qəfil körpə uşaq ölümə sindromundan 1 on həftəliyində vəfat edib. Alanın növbətə beş oğlu ekstrakorpal döllənmə üsulu ilə doğulub. Əvvəllər 2004-cü ildə iki oğlan da olub. Griffin və Javier. Bundan sonra 2006-cı ildə üç oğlan da olub. Demian, Saxon və Kai. İllər sonra Kasten 2008-ci ildə boşanıblar və indi uşaqların üzərində ortaq hamiləlik yetiriblər. Boşanmasdan as sonra Elon London gecə klubunda Talaola Reid ilə tanış olur. Musk gecə klubuna gedib yenincə baş vermiş boşanmada fikrini dəltmək istəyir. Klubun pramatordan tanış etdiyi aktrisa Elonu çox cəlb edir və onların əlaqələri başlayır. Elonu Talao'nun intellekti və raketlərə, elektromobillər haqqında söhbətlərə göstərdiyi maraq cəlb edir. Elon tezliklə anlayır ki, o yalnız bir model deyil. Zahirə ilə müqayisə oluna biləcək intellekti də var. Beləcə həftə sonra onlar Beverly Hills-də görüşülür və yatağa girərkən Elon birdən evlənməyi təklif edir. Onun nişanı əsəri yox idi, lakin sonradan üçünü alır. Laptop görünə, gündəlik olanı, bir də on Safirlə çöbələnmiş bir ləvz olanı. Lakin o zaman ona keçmə şəhət yoldaşı ilə boşanmasa rəsmiləşməmişdi. Həm də ana SpaceX və Tesla-da maliyyə problemləri yaranmışdı və bunlar yeni ritlər üçün stressli və dolu günlər idi. Talo ilə həmin vaxt təsvir edərkən o, ölümün özü kimi görünürdü, deyir. Bütün bu stresslərin içində bir il ərzində cütlük boşanır, yəni də növlənir və az qala yerindən boşanır. Boşanma prosesindən az əvvəl onlar fikirlərinə dəyişir. Mask boşanma sənədlərinə çıxır. Elon birlikdə yaşamaq üçün çox çətin adam olduğunu göstərir və çox qısa zaman ərzində az qalar 3 dəfə boşanmaq istəyir. Birinci arvadı Kasten onun haqqında deyir. Elon özü istədiyi nədir və bu larədə amansızdır. Bu Elon dünyasıdır və biz qalan adamlar orada yaşayırıq. Qətiyyətli və qərarlı adam olan Elon Musk Cənubi Afrikadakı sərs tərbiyənin atasından gördüyə emosional zəwracılığın yetirməsidir. Beyək çəh yolları ilə məş təqimlərə məruz qalan Elonun xarakterində sanki həmişəlik emosional sədaqatlar qalıb. Kastino onu əzab çəkmək səvalı can ağlandıırırdı. Onun emosional gücü ailə həyatını ağırlaşdırsa da, belə görünür ki, həm də onu başqalarına çəmək etməyə sövq edirdi. Bu özü anar müxtəlif layihələrdə, investisiyalarda və işlərdə bəşəriyətə fayda vermək şeylərindən göstərir. Milyardlarla pulu olan Elon pul qazanmağa meyl göstərməyən adam kimi görünür. Tesla şirkətində özünə 1 dollar maaş təyin edib. Amma hələ də lüks evlərdə yaşamağı sevir və 2010-cu ildən 16-cı illər arasında Los Angelesin LA ətraf rayonunda cəmi qiyməti 73.3 milyon 3 milyon dollar olan 5 malikanı alıb. Bir-birinə kifayət qədər yaxın yerlərdə olsalar da, bu mülklər bir-biri ilə birləşdirilməyib. Onların alınması çoxlarının qəribə və izafi olan bir şey kimi görünsə də, unutmaq olmaz ki, 70.3 milyon onun vəridadının 1 faizindən də azdır. Elon Musk şəxsə həyatını qapalı saxlamağı sevir və çox vaxt mediağın işıqlarından kənarda qalmağa bacarır. Yalnız özünə və ya şirkətlərindən birinə lazım olanda xəbərlərdə xatırlanması məsələsini də yoluna qoya bilir. Uşaqlıqdan sərt tərbiyə görməsi, onunla yaşamaq üçün çətin vəziyyət yaratsa da, belə bir yorğunluq həm də ona misli olmayan inəkçarlığı və toparlanabilmək qabiliyyəti verib. Onun elə sərt xasiyyəti var ki, çox nadir adamlarda olar və yəqin ki, bu onun bizim Kanada olması, inanılmaz dərəcədə çox işləyən biznesmən olmaq imkanı verir. Şəni intellekt OpenAI şirkətində daxil olmaqla Elon Muskun müxtəlif investisiyalarından görə bilərsiniz ki, onun süni intellekt sahəsinə böyük marağı var. Lakin bu maraq süni intellektin gələcəkdə nələrə gətirib çıxaracağı qorxusu və həyecanından da olur. Muskun son şirkətindən olan OpenAI diqqətini süni intellektin gələcəkdə təhlükəsiz və dayanıqlı həyatı təmin etməyə yönəldir. Son reallıqlar var ki, süni intellekt tezliklə insanların intellektinə və bacarığına yetişib keçsin. AI e robot və Terminator kimi belə sonluğu təsvirə edən bir çox filmlər vardır. Lakin bu bədii əsərlərdəki hadisələr həyatda da baş verə bilər. Elon Musk deyib ki, süni intellekt üzrə işləyənlərin böyük əksəriyyətindən nicaran deyil. Onun bir çox süni intellekt şirkətlərinə qoyduğu investisiyalar sadəcə barmağını bu sahənin nəhsində saxlamaqla hansı işlərin getdiyinə xəbərdar olmaq çünündür. Lakin son intervyuularının birində deyib ki, bir şirkət onu həqiqətən narahat edir. Hansı şirkəti nəzərdə tutduğunu demək istəməyib. Lakin Google-a eyham vurduğu məlum olub. Onun şəxsi intellekt sahəsində əsas təhlükə kimi qeyd etdiyi CyberGrand Challenge-dir. Mega Stack yerilən hacker turniri. Challenge-i idarə edən Defense Advanced Research Projects Agency-dir ona darpa da deyilir. Na pas hədəfini belə müəyyən etdiyinə deyir. Kiber müharibəyə qarşı yeni strategiyaların tapılması. Like Mask bu missiyanın həqiqiliyinə çox da inanmır. O, qorxu, ki, haker çadışmaları sonunda Terminator filmlərindəki sentient AI-ı oxşayan bir şey yaratmaqla nəticələnə bilər. Ona narahat edən əsas məsələ, bu işlərin hər şeyi bacaran güclətli superkompüterin yaradıcılığına aparıb çıxaracağıdır. Talpa kompüter sistemində səhfləri müəyyən edən və aradan qaldıran avtomatlaşdırılmış süni intellekt sisteminə axtarır. Və onun sözlərinə görə kompüteri insanın müdaxiləsi və qərar qəbul etməsi prosesindən ayırmaq potensial olaraq fəlakətli nəticə verə bilər. Çox adam üçün məkərlə süni intellekt sistemlərinin yaradılması gözdən yüz illərlə uzaqdır. Lakin texnologiyanın bu günkü ictiş sürəti ilə bu çoxlarının gözlədiyindən daha tez ola bilər. Jeffric Elon Musk bu məsələdən əla xəbərdardır və öz səlahiyyətlərini və nüfuzunu bu məsələ haqqında xəbərdarlığı üst səviyyəyə qaldırmağa sərf edir. O bu məsələnin tezilə baş verəcəyini gözləmir, lakin gələcək 30 ilin müddətində bunun baş verməsin ehtimalının böyük olduğunu deyir. O təsəvvür edir ki, AI-nin intellektin gələcəyi daha çox cəlbedici görünür. Bədəşən riyət üçün həyratamiz imkanlar açsa bilər. Hotel Retreats istiqamətdə də inkişaf edə bilər. Təbii ki, Elon Muskun iştirakı ilə. Deməli, bu sahənin inkişafı barəsində narahat olmaya bilərik. Siyasət və dünyaya baxış. Bəzi yaşının əsləndən böyük dün hasil olan Elon Muskun dünyaya baxışına və bir-birimizlə bağlı olan bir bütöv kimi irəliləmək haqqında onun nə düşündüyünə nəzər salmaq maraqlıdır. Siyasət və gələcək. Elon Musk, yenəcə birbahtı olan enerjinin dünyada ən böyük tərəfdarıdır. Bunun üzrə Tesla Motors və SolarCity şirkətinə qoyduğu böyük investisiyalarda göstərdi. Bundan başqa, o gələcəkdə fəlakətə yaxın hadisənə baş verə biləcəyi potensialından çox narahatdır. Və ona SpaceX layihəsi vasitəsilə Marsın məskunlaşdırılması məqsədinin arxasında duran motiv budur. Bu iki məsələ və həm də sənin intellektinlə mümkün dağoducu nəticələri ola biləcəyi perspektivi maskı qaralandırub və fəaliyyətə sövq edən məsələlərdir. Musk deyib ki, o Marsa borulacaq hakimiyyətin böyük ehtimalla nümayəndəlik deyil, birbaşa demokratiya olacağını istəyir. Yəni insanlar problemlər haqqında birbaşa səs verəcəklər. Onun fikrincə siyasi sfera bu cür fəaliyyət göstərməlidir. Çünki birbaşa demokratiya Nəmayəndəlik demokratiyasına nisbətən korrupsiya potensialını əhəmiyyətli dərəcədə azaldır. Bu maraqlı həm də məntiqli yanaşma Masbın müasir AB siyası ilə münasibəti haqqında sualları aktuallaşdırır. O özünü yarım demokrat, yarım respublikaçı kimi təqdim edir və deyir ki, onun mövqeyi ortadadır. Sosial liberal və fiscal konservativ. İtim 16-cı il seççiləri haqqında soruşanda deyib ki, Bunu bizim demokratiyanın ən böyük təzahürü hesab etmir. Lakin ümumiyyə sənin nəticədən çox da tərəf keçirməyə dəyməz. Çünki çoğuna fikirlə görə namizədlərin heç birinin, adamların düşünləyə qədər gücü yoxdur. Din. Heç bir dinin ardıcılığı olmasa da, Elomask deyir ki, insan taleyini nəzarətdə saxlayan böyük qarlığın mövcud olmasa ehtimalı var. Onun bu barədə şübhəsi var. Latin ətraf edir ki, bu yaxınlarda Palcon bir raketini buraxanda bütün eşidən varlıqlara dəvilib ki, uçuşa uğur arzulasınlar. Elm adamlarının çoxu ki, maskali qüvvənin varlığına münasibətdə skeptikdir və publik olaraq bəyan edib ki, dinlə elin yəqin ki, birlikdə mövcud ola bilməzlər. O ideyanı tamamilə inkar etmək, lakin heç fəzəlendər adam kimi də qəbul edilə bilməz kosmosdan gələndir. Başqa planetlərə səfər etməyin aktiv tərəfdarları olduğu üçün, təbii ki, kainatda başqa həyat formlarının mövcud olub-olmaması haqqında fikrini bilmək üçün Elon Musk-a dəfələrlə sual verilib. Cavabında məlum kainatda şuurlu həyatın olduğuna ümid etdiyini deyib, lakin belə varlıqların mövcud olduğuna şübhə edir. Onda da deyib ki, başqa planetlərdə müxtəlif həyat formaları mövcud ola bilər. Layton Olların yüksək dərəcəli şura malik olması şansı kiçikdir. Öz ətraf etdiyi kimi, onun bu baxışı tamamilə onun cumanıdır. Xeyriyyecilik. Ending Lomask milyarder statusunda olduğuna görə pul qazanmaqdan az motivasiya alır. Əksinə, onun biznes qurumlarının və investisiyalarının çoxu ümumilikdə bəşəriyətə xeyir və heyə ehtiyacı olanlara yardım etmək istiqamətindədir. Əsas biznesinə əlavə olaraq Ella xeyriyyə təşkilatları təsis edib və lazım olan hesab etdiyi başqa təşkilatlara eýanələr verir. Musk Fondu. Musk Fondu 2010-da yaradılıb və hazırda öz onun başçısıdır. Fond başlıca olaraq fəlakət zonalarına günəş enerjisi sistemləri ilə təchiz edir. Musk Fondu 2010-cı ildə Solar City ilə birlikdə Alabama ştatına Kodan şəhərindəki qəsarğa xəbərdarlığı mərkəzinə 25 kilometrlik günəş enerjisi sistemə bağışlayıb. 2011-ci ildə Yaponiyada baş verən tsunami nəticəsində dağılan Suama şəhərində günəş enerjisi sisteminə qormaq üçün fond 250 milyard dollar bağışlayıb. Texn və Elm mərkəzi. 2014-cü ildə Elon Musk Wonderfield, Tesla elmi mərkəzinin tikilməsi üçün 1 milyon dollar iyanə verib. Mərkəzə məşhur ixtiraçı və alim Nikola Tesla'nın adı verilib. Musk bu haqqda ilk məlumatı verən Nikola Tesla'nın nəvələrindən olan Olyan Tərb oldu və Elon Elonla 8 milyon dollar iyanə üçün müraciət edib. Musk mərkəzə 1 milyon dollar bağışlamaq və onun dayanacağı yerdə dünyada ən böyük Tesla Supercharger doldurucusunu qurmaq qərarına gəlib. Həyatın gələcəyi İnstitutu. O olmaz ki, Xəstan Beyninəcə Süyünə İntelektinə pul yatırımları edib və hətta özü də birinə yaradıb. Bu sahə onun üçün həm cəlb edici, həm də təşviş yaradan sahədir. Bu sahəyə iyanələr çərçivəsində Elon 2015-ci ildə Həyatın gələcəyi İnstitutuna 10 milyon dollar verib. Bu maliyyə vəsaiti Süyünə İntelektin bəşəriyyətin rifahına xidmət edən qlobal proqramına sərf edilmək üçün verilmişdir. Given pledge Bill Gates verməhdə özünün dünyanın ən varlı adamlarından və ailələrinin ən sərvətlərindən böyük hissəsini xeyriyyə məqsədlərinə yönəltmək təşkilatı kimi səciyyələndirilib. Bu təşkilat hal-hazırda dünyanın 3 ən varlı adamının 2-si Bill Gates və Warren Buffett tərəfindən təsis edilib. Bir neçə il ərzində bu vədə 100-dən artıq varlılı kişi və qadınlar imzalayıb. Onların arasında da Elon Musk. Motivasiya filosofiyası çatlar Musk xeyriyyə yanələrinə versə də, özlən filantropik fəaliyyəti üzərində nəzarətini aktiv şəkildə saxlamağa üstünlük verir. Onun şirkətlərində toplanmış sərvətinin böyük hissəsi insan sivilizasiyasının inki파ına xidmət edir. Şirkətlərdən mənfəət götürsədə, Elon Musk işləyir. Onun Tesla və SolarCity-dəki işləri nəticəsində yaxın 10 illiklərdə bütün dünyada günəş enerjisinin ən başlıca enerji növlə olacağı övənlər. Musk bu enerji növlərinin avaşda yaşayış evlərinin və şirkətlərinin böyük əksəriyyətinin eləcə də nəqliyyatın əsas enerji mənbəyi kimi istifadə edəcəyini arzu edir. Bu uzun yoldur, lakin Elon elə yüksək məqsədə çatmaq üçün öz yoluna davam edir. Dahiliyyət məqsəd insana planetlər arası növbətəməkdir və Musk inandır ki, bu bizim yaşamımızı davam etdirmək üçün əsas yoldur. Bir daha qeyd edək ki, Elon dönmədən bu məqsədə doğru gedir hə bütün nəzərlərinə növbəti 10 illikdə insanı Marsa göndərmək üzərində cəmləyib. Tunel qazıntısı. 2016-cı ilin dekabrında Musk özünün son biznes ideyası haqqında söz deyib. Tunel qazıntısı. Onun ideyası avtomobil tıxaclarını azaltmaq üçün magistral yollarının altından geniş tunellər qazmaqdır. Yəqin ki, bu ideya onun ağlına Los Angeles tıxacında olarkən gəlib. Ammetə bu ilə deyə olaraq qalırdım. Lakin də belə görünür ki, Elon onu ciddi şəkildə cəlb edir. İlk dəfə bu ideya haqqında 2016-cı ilin yanvarında SpaceX-in təşkil etdiyi Hyperloop dizayn müsabiqəsində söz açıb. İdeyanın sədə olduğunu və tunelin əla bir şey olduğunu deyib. O ideyaya verib və bunun üzərində bütün ili düşünüblər. İndi yenə yeni bir şirkət yaradır və ya yaradılmasını maliyyələşdirir. Hücətnin onun adını da təklif edir. Boring Company-nin şiarı da bizim eşimiz qazmaqdır. Əvvəlcə media da və cəmiyyətdə çox adam onun bu ideyasının zarafat olduğunu düşündülər. Sonra isə ideya üzərində işləməkdə ciddi olduğu göründü. Ancaq bu layihə həmin nə zaman onun tam diqqətini cəlb etdiyəyə aydın deyil. Mask tunel qazma maşını işləyib hazırlamaq haqqında söz açır. Adı Mol. Belə başlanlar və texnologiyalar tez məvcuddur. Ana gerə də İlonun o biri layihələrinə nisbətən daha az inbedici görünür. Tesla Motor şirkəti və Hyperloop sistemindən göründüyü kimi, Elon Musk-ın ənglətən entuziasiyasıdır. Xəzər zonalarında tunellərin yaradılması yəqin ki, tıxac problemini yüngülləşdirəcək və onun əvvəlki işlərinin uğurla nəticələnəndə nəzərə alsaq, bu yüngülləşməni də tezliklə görə biləcəyimizi küman edə bilərik. Elon Musk'ın irsi nə olacaq? Yaxşı. Səndə Elon Musk-nı görə məşhur olacaq. Bu hero tamiz insanın irsi nə olacaq? Bu onun şənin texnologiya sahəsində işləri olacaqma, yoxsa bu onun test avtomobilləri vasitəsilə dayanıqlı enerji vəsolları ilə gördüyü işlərə verdiyi təhsil olacaq? Bəlkə potensial olaraq Marsın məskunlaşmasındakı roluna görə. Elon Musk'un fəaliyyətində olan bir sıra layihələri var. Marsa məskunlaşdırmaq cəhdlərindən tutmuş, Dünyə üçün dayanıqlı enerji təchizatı sisteminin qurulması, insanlara səyahətlərini dəyişəcək Hyperloop sisteminin yaradılmasından qədər. Bu qədər müxtəlif layihələrə olan yarda Muskın nəyə görə məşğul olacağını dəqiq bilmək çox çətindir. Milyarder sahibkar hələ 40 yaşındadır. Qarşısında 10 illik bir potensialı var və fikrimizcə o tamamilə yeni ələ bir layihəyə başlayacaq ki, biz ona həmin layihəyə görə yadda saxlayacağıq. Məəlləfin fikirləyirəm. Elon Musk bir iftiraçı kimi yaddaşlarda qalacaq. Həm də işləri dünyanın görünüşünü dəyişən çox bazarlıq iş adamı kimi. Albert Einstein, Thomas Edison, Nikola Tesla kimi adamlar kimi onun işləri özündən sonra da uzun zaman bütün dünyada xatırlanacaq. Onun irsi qarşısında duran çətinlikləri dəf edəcək, həyata keçirdiyi bir sıra ixtiraları, layihələri, xeyriyyətli səyləri əhatə edəcək dəyər iş adamı, ixtiraçı olmağa və ya hər hansı dəyərlə fəaliyyətli məşğul olmağa can atan hər kəs üçün Elon Musk indi də gələcəkdə də mümkün ola biləcəyi motivasiya və ruhlandırmanın ən qiymətli mənbəyi olacaq. Hər şey dəyləndən vəhyətə keçiriləndən sonra gələcək nəsillər üçün ilham mənbəyi olmaq onun irsinin ən qiymətli payı olacaq. Öyrəniləcək dərslər. Əgər siz tarixdə silinməz iz qoymuş böyük insanların həyatından bir qədər diqqətlə fikir yərsəniz, Əradan həm şövsə hayatınızı yaşamaq üçün bir neçə ibrət dərsi və ya mədrisə götürə bilərsiniz. Elon Musk'ın həyatından dəyərli ibrət dərsi götürmək üçün çox təsərrüf göstərmək lazım gəlmir. Bu dərsləri şəxsi həyatınızda tətbiq etmək özünə inamlı və həm də qısa və uzun perspektiv üçün olan arzularının arxasınca getməyə asanlaşdırır. Ətrafındakı nişanələri gör və yeri gələndə müvafiq hərəkət et. Muskın bir əcəb tərəqiyə gəlirdi sənaye sahiblərinə uğur qazanması onun həddən artıq ağıllı, varlı və hətta bəxtli olmasına görə deyil. Hersent bu 3 üç elementin içində on da var. Ona görə uğur vurdu ki, universitetə oxuyanda o vaxta dünyanın müşahidə edib və doğru yol göstərən indikatorları görüb. Əvvəl interneti, sonra kosmosu və elektrik avtomobillərini. Eyni vaxtda, eyni vəziyyətdə olan hər kəs eyni şeyi görə bilərdi. Lakin Musk nişanələri görüb Onları araşdırıb, izah etməyə vaxt ayırıb və verdikləri informasiyanı yaxşı istifadə edən adamlardır. Musk nə etmək lazım olduğunu görüb və ona lazım olan yerdə olmaq üçün hər şey edir. Ona görə də vaxtı gələndə bu işə hazır olur. Həlaqə olaraq da qarşısındakı çətinliklərə imkan verməyib ki, onu qorxudadan yoldan çəkindirə bilsinlər. Təsirli olmaq faydalı olur. Səhməkək və məqsəd yönlü olmaq da onun üçünə. Lakin mulların üçünə də sahib olub, öz bacaranın ən yaxşı tətbiqinə də bilmək adamı həqiqətən uğura gətirib çıxarır. Hər çətinliyi adlayıb keç. Boylar arasında maskın qazandığı uğurlar haqqında düşünəndə, eyni dərəcədə başlanğıcda onlarla rastlaşdığı çətinlikləri xatırlamaq vacibdir. İlincil dəyməyinə, səhicidən uzaqlaşdırılmasına, Xcom-dan çıxarılmasına və nəhayət, Tesla Model S-nin uğurlu buraxılışlarından əvvəlki dramatik vəziyyətə. Bu vəziyyətlərin hər birində o çətin yolu arxasına çevirib başqa heç nə düşünmədən asan yol seçə bilərdi. Mask məktəbə getməyib evdə də, də dərs ala bilərdi. Sonra isə onun internet şirkətləri satılandan sonra dayanıb işləməy bilərdi. Mənahiyyət Roadster-la eksperimentlərin uğursuzluğundan sonra Tesla Motors-u tərk edə və bütün diqqətini uğurlu biznesi olan kosmik raketlər üzərində toplaya bilərdi. Like and all hər uğursuzluğu irəli getmək Bu həftədə alınmamış zirvələri fəth etmək üçün istifadə edib. Buradan alınacaq dərs aylındır. Sizə təhqətsiz kimi yollanan hadisələrin sizi yeməyinə heç vaxt imkan verməyin. Hər birini esnəyi hissək səviyyədə kamilleşdirmək yolunda fəaliyyətə çağırış hesab edin. Yenilikçiliyi etməyə heç vaxt dayanmayın. Yerli biznes informasiyası olan onlayn bazarı yaratdığı andan Musk investisiya eləməş oldu. X.com-da addım-addım səviyyəli trans tiksiyalarla məşğul idi. Və PayPal-ın bu günkü formadakı fəaliyyəti üçün heç vaxt bu işə qoşulmadı. Və ya raketə sadəcə olaraq Rusiyadan ala bilərdi. Sadəcə SpaceX şirkətini yaratmazdı. O Tesla-da adi investor kimi qala bilərdi və ya Kaliforniyanın təklifi üzərində düşünə bilərdi. Qeyçə sürətli tranzit planı kifayət qədər sürətli idi. Lakin o başqalarının yaxşı hesab etdikləri sistemdəki noksanları gördü. Və həmişə istəmi yaşlaşdırmaq əvəzinə, dünyanı öz ehtiyaclarına uyğun dəyişməyə qərar verdi. Buradan götürüləcək dərs aydındır. Əgər mövcud vəziyyətdə özünə münasib bir yer tapa bilmirsənsə, yeni bir şey yaratmalısan. Əgər keçmiş uğursuzluqlarınızı investisiya ilə daim yeniləndirirsən isə, tam yeni uğurlarda qazanacaqsınız. Daha çətin yolla gedin, inadla getsəniz uğura yetişəcəksiniz. Gərüşmədən daha ağırs zəhmətə qatılır. Musk indi hərəsindən bazar dəyəri 1 milyard dollardan artıq olan eçi şirkətin fəaliyyətə olan sədridir və mikrosənviyədə idarəetmədə iştirakçılıqla add çıxır. O həm də çoxlu sayda başqa idarə heyətlərinə sədri və ya həmsədri, çox sayda xeyriyyə təşkilatlarının rəhbəridir və hal-hazırda da Hyperloop müsabiqəsinə mərciflik edir. Muskun həftədə 10 saatdan çox işlədiyi məlumdur və onun sözlərinə görə əgər sən başqalarının çəkdiyi zəhməti 2 qatına çəkirsənsə, el arzunda onların edə biləyinin 3 qatına edəcəksən. Zəhmət və inadçılıq hər nə uğura əsasıdır. Bəs hədəfinə tap. Musk 18 yaşında artıq elektrik avtomobilləri haqqında danışır. 22 yaşında artıq ulduzlara baxırdı. SpaceX-i yaratmaqda məqsədi dünyanın marağını bir daha kosmik uçuşlara yönəltməklə bəşəriyyəti kosmosa səyahət edən bir növ etməyi idi. Maskın arzulara kiçik, işləri də yarımçıq olmur. Bunun üçün özünün bütün gücünü sərf edir. Çünki inanır ki, öz hədəfinə doğru getməli istədiyi yolda gedir. Əgər siz onun etdiklərinin ondan birindən ayrılmaq istəyirsinizsə, gərək vaxt tapıb özünün sədə ilə söhbət edəsəniz ki, istədiyinizi edib etmədiyinizi biləsiniz. Həqiqə hədəflərinizi müəyyən etdikdən sonra atacağınız addım həmin hədəfə çatana də heç nəyin qarşısında dayanmamaqdır. Çevic ol. Həqiqət hədəfinizin nə olmasından asılı olmayaraq, ona çatmaq üçün planlarınızın olması zərurətdirsə, əgər bütün xarici indiraktorlar əks istiqaməti göstərirsə, həmin plan üzrə davam etməmək çox vacibdir. Musk Roklardan almaq istədiyi raketin qiyməti ilə ona sərf edən intervaldan kənara çıxması informasiyadan cavab olaraq məqs belə etdi. Aurora SpaceX yaratdı. Max həm də Tesla Roadsterin istehsalı qrafikindən xeyli çıxıb onun investisiyasına yetirmək tələfatı qarşısında qoyanda yolu dəyişməyə məcbur oldu. Buna nə qədər çətin ola biləcəyindən aslı olmayaraq sərbədən qaçıb lazım olanı etmiş və Uburan ailə olanadək inatla getmişdi. Öz uğur səviyyəsini müəyyən etdi. Tibbi şirkəti 300 milyon dollara satlanda, bu vaxtadək olan bu cür satışların ən böyüyü idi və hər kəs üçün olur hesab ola bilərdi. Amma məsküçə yox, çünki ayəminidəki göstərilən fəydmə son nəticədə olduğundan çox yaxşı ola bilərdi. Çox adamların özlür hesab etdiklərində o uğursuzluq gördü və bu ona daha yüksək zirvələri fəth etməyə təşviq etdi. Musk kimi özünə qulaq asmaq, başqalarının baxışlarına görə uğur və ya uğursuzluq hesab olunan nəticəsinin sənin öz fəaliyyətinə qavramağına təsir göstərməməsinə imkan verməmək bacırb məsələdir. Nəticəm. Bu kitabın sonuna qədər çıxdığınız üçün təşəkkürlər. Ümidvaram ki, indiki nəslərin ən böyük səkarlarından biri olan Elon Muskun həyatından, onun həqiqi uğurlar qazanmasından öyrəndikləriniz, sizin öz həyatınızı necə kamiləşdirmək haqqındakı düşüncələrinizi kifayət qədər aydınlaşdırdı. Əgər təqlid etməyə yaltaqlığın ən xalis növüdürsə, sizə müasir Henry Forda yaltaqlanmaqdan daha pis hərəkət etmək imkanınız hökmənmə var. Növbəti addım ofmağı dayandırıb, yuxarıdakı səhifələrdən öyrəndikləriniz dəstlərə öz həyatınıza tətbiq etməyə başlamalıdır. Unutmayın ki, siz nişanələrdən istifadə edib faydalandıqca, ətrafınızdakı dünya sizə həqiqətən səhv etməyən adam kimi təqdim edir. Öz yolunuzla gedin. Öz uğurunuzu yağadın və öz zəkanızın dəyiniyədin.